son zəng və gəldin həyatın ilk zəngi. Hə, ağıllı tələbəsən, ha, sən? Hə. Hərəkət, enerji, dinamika səhər dəmində. Mən qoçaq qazamağı. Mən indi 3-4 arası yaşda uşağa ətəyimə dedi tikəcəm. Yemək ümumiyyətlə bacarırsan bişirməyi. Anama deyil. Yox. Söz musiqi aranjman, söz musiqi aranjman. 14 yaşında eləmişəm ilk aranjmanımı. Hesabla neçə ildir mən aranjman eləyirəm. Dilim dilim doğrayaq və dadına baxaq. Bu mayalı xəmirlə bişirir də, hə? Mənə çox vaxtı deyirlər ki, Aygü xanımla bir dənə duet oxuyun. Deyirəm ki, eyni səsin dueti nə olacaq? Uzun illərdir ki, mən bizim əməkdar artistlərimizin Rafael və Coşkunun baş qrimyoruyam. Bax, beləcə bir ətək tikə bilərsiniz, özünüz, öz əllərinizi və qızlarınızı sevindirə bilərsiniz. Xoşbəxt olmaq üçün mütləq gərək qapını elçə döyüsün canım. Amma ruh həm bəstəkarın yaşadığını yaşaya bilməz. Gəlin bir sir açım da. Deyiləri canlı oxudur. Valla canlı deyil. Canlı deyil. Biri də deyir ki, mən gəlirəm, tanınım, gedim restorana da pul qazanım. Qrimdə məni əvəz edən ola bilməz. Hər vaxtınız xeyir olsun, sabahlarınız xeyirliyə açılsın. Beləliklə, Kanal S-də səhər dəmi başladı. Xeyirli sabahlar, hörməti tamaşaçılar, Fariz İlyas və Sayqa Cahidlə yepyeni bir səhərə bərabər göz açdıq, başladıq, hazırlaşmışıq, qəşən-qəşən geyinmişik, keçinmişik, əhval ruhiyyəmizi yüksəltmişik, gəlmişiksin qarşınıza ki, sizin gününüzü xoş edək, ən gözəl şəkildə günə başlamaq istəyirsinizsə, mütləq diqqətiniz səhər dəmində olsun, çünki biz başladıq. De görüm necəsən? Əlayam, təbii ki, çünki tamaşaçılarla görüşə gəlmişəm. Sənlə bərabərəm, kollektivimizlə bərabərəm. Ona görə də möhtəşəm hiss edirəm bugün və yay da gəlib. Havalar isinib, günəşi görürəm, sevirəm artıq. Haradan görürsən günəşi? Hələ indi-indi çıxır. Mən günəşi görürəm, bəli. Günəşlənmək istəyirəm. Bəlkə içindəki günəşi görürsən. İnanılmaz günəşlənmək istəyirəm. Yox, sən mənim içimdəki günəşi görürsən. Bu daha doğru olar. Sənin içindəki günəş harada gizlənmişdi ki, mən onu bugün görüm. Ah, bilirsən necədir. O həvəsdəndi, o xatirələrdi. O, mənim əhval ruhiyyəmdir. Bugün, bir dəqiqə, ayın 14-üdür. Bəli, bugün son zəngdir. Bugün ayın 14-üdür. Bugün son zəng günüdür. Zırrrrr. Son zəngimizi mən də çaldım. Nə idi? Son zəngdir. Sizdə belə deyildi, son zəng. Zəng belə deyildi. Deyəcəkdir sən mənim canım, bir elə. Aha, yox, eləmə, bir dəfə bəhsizdir, son zəng bir dəfə çalınır. Hə, son zəng bir dəfə çalınır, hə. Məktəb illəri. Deyirlər ki, məktəbin son zəngi həyatın ilk zəngi. Bunlar, bax, bir addımlıqdadır. Son zəng və gəldin həyatın ilk zəngi. Və ilk zəng həyatınız üçün daha uğurlu olsun. İçinizdəki o günəş ki var, daim parlasın. Və hansı sənətin sahibi olacaqsınız fərq etməz. Önəm daşıyan odur ki, siz o sənəti sevəsiz, o peşəni sevəsiz. Bu, ali məktəbdə ola bilər, olmaya da bilər, bu, hər hansı bir ölkədə ola bilər, fərq eləmir. Önəm daşıyan odur ki, gələcəyə bu Azərbaycan xalqına, bu millətə gözəl bir mütəxəssis olun, yararlı bir vətəndaş olun. Məncə, ən əsası bax budur. Bəli. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri hər anı bir ömrə bərabər sehirli günləri ən təmiz arzulu günləri. Bu nəğmə ilə mən giriş eləmək istədim öz çıxışıma, çünki məktəb illəri deyiləndə məncə hər kəsin yadına ilk yada düşən mahnılardan biridir, əfsanəvi mahnılardan biridir. Lalə Məmmədovanın ifasında sevilmiş və əziz məzunlar, sizi təbrik edirik, yeni bir həyata ilk addımınızı atırsınız. Kimlərsə universitetə qəbul olur, kimlərsə fərqli peşələrə yönəlirlər. Artıq pul qazanmaq vaxtıdır, artıq öz ayağının üstündə durmaq vaxtıdır, məsuliyyətli olmaq vaxtıdır. Ona görə də sizə bu həyat yolunda bol-bol uğurlar, nə olursa olsun, həvəsən düşməyin, çalışın. Yəni, həyat enişli yoxuşludur. Odur ki, hər şeyə hazırlıqlı olun və özünüzə olan inamı daim qoruyub saxlayın. Elə isə nəyə görə?
Baxın, son zəng günü hər kəs ağlayır. Səncə nədən? Nə bilim, dostlarından yəqin ayrılırlar, illərdir bir bərabər vaxt keçiriblər. Ona görə başqa nə ola bilər ki? Bilmirəm, hələ mən onu çözə bilməmişəm. Mən sevinirdim şəxsən, mən ağlamadım. Mən çözə bilməmişəm onu. Sevinirdim, həyata... nəhayət qurtuluram artıq. Bəlkə həyata tam hazır deyirlər, qorxurlar, o da ola bilər. Yox, sadəcə kəvrəlirlər də, yəni həssas bir dönəm olur. Belə həssas nəğmələr səslənir orada, hamı bir-birinə baxır, hər kəsin yolu ayrılır, qızlar məsələn, birazdan ailə qurmağa hazırlaşırlar. Ola bilir. Yəni yollar və s. hər şey uzaqlaşır da bir-birilərindən. Hə də, çox qəribədir. Bax, ərə gedən qızlar da, ay Allah, bir ağlaşırlar, ana ağlayır, ata ağlayır, öz ağlayır, bir əməlli başlar. Niyə sən ailə qurursan deməkdənsə, gülməkdənsə, toy günü mən əsəbiydim. Çünki nəyəsə çatdıra bilmirdim deyə. Elə tez olun, bu tez olun, mənə sənə bir şey deyim. Deməli, toy günü. Ayaqqabım, tuflimin biri əlimdə hazırlaşıram. Artıq aşağıda da musiqiçilərin səsi gəlir. İndi mən də əlimdə ayaqqabını verim. Bəs mənim ayaqqabımın tayı hanı? İndi məndən başqa hamı da axtarır da. Hamımız axtarır. Birdən belə baxdım ki, əlimdə verim. Nə axtarırsınız? Görmürsünüz, mən tapmışam. Bunlar hamısı bir qırağı qalsın. Bugünə bir başqa da gün var da. Bəli. Bəli, bu günləri... Daha önəmli bir günlərdən də biridir. Bugün, deməli, qan donor günü kimi də qeyd olunur. Ümumi dünya donor günü kimi. Bəli, bu günləri ehtiyacı olan insanlara donorluq eləmək özü bir, yəni deyirik, xeyriyyə. Əslində, ən böyük xeyriyyə budur. Çünki, məsələn, elə qan qrupları var ki, onların qanı tapılmır. Çox az tapılır, çox baha tapılır. Ona görə də bugün aksiyalar keçirtmək, hər il Azərbaycanda da çox böyük aksiyalar keçirilir. Bəli. Donorluğundan əlaqədar və mən bunu alqışlayıram. Mən özüm də hər il, ildə bir neçə dəfə olur, bir iki dəfə, üç dəfə mən özüm də qan verirəm. Amma iş orasındadır ki, indi səhhətimlə əlaqədar 2 ildir qan verə bilmirəm, əksinə qan almışam da. Amma mən inanıram ki, bizə baxan adamlar var bu günləri, ekran qarşısında əyləşən. Onlar bu günləri bu aksiyaya gedəcəklər. Mən hər birinizi dəvət edirəm. Çünki, məsələn, mənim qan qrupum tapılmayan qan qruplarından biridir. Və mən elə böyük həvəslə gedirdim ki, kiməsə yardım olum, kiməsə bir balaca dəstək olum. Bu elə bir xoş hissdir ki, bunu ötürmək mümkün deyil. Bəli, bu gündə elə fərqindəlik günüdür, insanlara xatırlatma günüdür ki, yəni siz də bu günün əsas götürərək gedib ehtiyacı olan insanlara can vermək üçün, onların sağlamlığına rahatlıqla qovuşa bilmək üçün qan verin, kimlər ki, əlbəttə ki, sağlamlığı imkan verirsə və bəlkə də neçə-neçə canlar məhz sizin qanınızın hesabına həyata bəxş olmuş olacaqlar, həyatlarını yaşamış olacaqlar və onların doğmaları çox sevinəcək, xoşbəxt olacaq ki, məhz bax, o donorun hesabına bu əməliyyat uğurla başa keçdi və o insan yenidən öz həyatına qaldığı yerdən doğmaları ilə, sevdikləri ilə bərabər davam etmiş olacaq. Bugün idman eləyək. Eləyək. Bugün təklif edirəm ki, idman müəllimi mən olum. Tamam. Hə? Mən də sizin yanınıza gəlmiş, yeni, heç nə bilməyən bir idmana başlamaq istəyən bir vətəndaş. Hı-hı. Sözümə baxacaqsan, çalışacaq. Yoxsa tez yorulan kim qaçıb gizlənəcəksən? Yox, baxacağım. Hə, ağıllı tələbəsən, ha sən? Hə. Yaxşı. Xoş gördük, Sayqı xanım. Xoş gördük. İdman zalımıza, fitness zalımıza xoş gəlmisiniz. Teşəkkür edirəm. Və bu arada, əziz tamaşaçılar, siz də qalxın mənimlə bərabər, Sayqı xanımla bərabər deyəcəyim hərəkətləri başlayın eləməyə. Bu sizin üçün də bir motivasiya olmuş olsun. Bugün bax mənim göstərişimlə müəyyən hərəkətlər biz etmiş olacağıq. Və təklif edirəm ki, bütün bədən üçün olsun bu. Həm tamam. Qollar üçün, həm ayaqlar üçün məsələn, amma ilk dərsdə mənə ağır bir şeylər demək. Hə, yüngül edəcək, amma ilk olaraq təbii ki, isinmə hərəkətlərindən başlayırıq hər zaman olduğu kimi. Tamam. Gəlin o zaman musiqimiz səslənsin və biz başlayaq isinmə. Mənə görə, musiqi mənə görə olsun bu gün. Bəli. Tamam. Aha. Nədən başlayırıq? Deyirəm də, uşaqlar üçün biz idman edirik. İndi tərsinə. Sonra belə. Nəfəs alırıq, veririk.
tərsinə. İndi ayağı. Tərsinə. Tərsinə. Rəqs eləmirik. Digər ayaq. 1, 2, tərsinə. Bir əlimizi X hərəkətlə. Oynama, hər şey, mən dediyim hərəkətləri elə. Aha, elə. Sonra əlimiz belimizdə tam dönürük. Aha, geri və tərəfə. Belə, indi götürürük qanteli, biceps hərəkətləri edirik, qolumuzun biceps hərəkətləri. Oynama da, götür belə və başlayırıq. Qol burada, aşağı elə, hə, indi qaldırıq, qaldıranda nəfəs veririk. Aldın. İndi qolumuzu dəyişirik. Mahnının səsini azaldın. Bu hərəkət qol önü hərəkətidir, əziz tamaşaçılar və Sayqa xanım. Biceps hərəkəti adlanır və bunu gördüyünüz kimi az çəkinə edəndə biz qol əzələsini sıxmış oluruq. Amma ağır çəkinə edəndə bunu adətən bəylər ağır çəkinə edirlər. Biceps əzələsini böyütmüş oluruq biz bax bu hərəkətlə. Ona görə də xanımlara məsləhət görülür ki, yüngül çəkinlə olsun. Və siz hərəkəti 10 dəfə 3 təkrar edə bilərsiniz. Yəni 10 dəfə eləyirsiniz, daha sonra ötürürsünüz növbəti əlbizə, 10 dəfə eləyirsiniz, dincəlirsiniz, sonra yenidən 10 dəfə. Və bunu 3 dəfə təkrarlayırsınız. Yəni 3 dəfə 10-10 sağ qolunuzdan və 3 dəfə 10-10 sol qolunuzdan bu hərəkəti təkrarlayırsınız. Daha sonra keçirik triceps hərəkətinə. Bu qol arxası əzələ deməkdir. Bunda, məsələn, Sayqa xanıma baxın. Gördüyünüz kimi burada artıq yağ təbəqəsi var. Bu yağ təbəqəsini əritmək üçün yenə də yüngül biz çəki ilə işləyirik. Əgər ağır çəki ilə işləsəz, əksinə bunu böyütmüş olacaqsınız. Adətən bəylər ağır çəki ilə işləyirlər ki, qol enlənsin və daha böyük görünsün. O zaman başlayaq sol əlimizlə belə. Biraz dizlərimizi bükürük və belimizi belə bükürük və dirsəyimizi qaldırırıq. Sıxırıq dirsəyimizi bədənimizə. Aha, bir əlimizlə, o bir əlimizlə. Və qolumuzu başlayırıq qaldırmağa arxaya doğru. Nəfəsi veririk arxaya verəndə. İndi təzən endirdik, nəfəs aldıq. Qaldıranda veririk. Hiss edirsən burada? Ha. Aha, indi dəyişirik qolumuzu, eyni hərəkəti təkrar edirik. Nəfəs verdik, nəfəs aldıq. Qaldıranda veririk. Bax belə, bunda 10-10, 3 dəfə təkrar edərək, əllərinizi dəyişərək eləyə bilərsiniz. Və indi növbəti hərəkətimizə keçirik. Bu da yenə də qol arxası hərəkətdir. Qolumuzu qaldırırıq. Bax belə, aşağı endiririk. Kürəyimizə dəydiririk və qaldırırıq yuxarı. Yuxarı qaldıranda nəfəs veririk. Aşağı endirini alırıq. Bax belə, indi dəyişirik qolumuzu. Aha, qaldıranda veririk nəfəsi, aşağı indirəndə alırıq. Ay.
Bax belə, bunda yenə də bəylər, əgər qol arxası əzələni böyütmək istəyirlərsə, qolu enlənsin, həcimli görsün istəyirlərsə, ağır çəkinlə məşq alanda və yaxud da ki, əgər evdə varsa ağır çəkiniz, evdə eləyə bilərsiniz. İndi verin ağır çəkini mənə, daha doğrusu yüngül çəkini. Hə, gəlin Sayqı xanım, təmbəli eləmirik, nə oldu, hələ indi başlamışıq. İndi ayaq üçün məşq eləyəcəyik, hörmətli tamaşaçılar və ayaqlarımızı əgər məsələn xanımlar əritmək istəyirsə, formaya salmaq istəyirsə, bu hərəkətləri çox gözəl şəkildə icra edə bilərsiniz. Gəlin yan duraq belə ki, tamaşaçılarımız görsünlər belə və ilk olaraq sağ ayağımızı atırıq və dizimizi yerə dəyənə kimi belə deyək, endiririk, amma dəyməməli yerə. Biraz havada qalacaq, getdik. Qalxanı nəfəs veririk. Qayıdırıq yerimizə və sonra növbət ayaq. Hə, görsən, ayaqlarını işlətmirsən, eləyə bilmirsən rahat. Amma bunu eləyəndə daim evdə sən o qədər rahat eləyəcəksən ki, çünki ayaq əzəllərin işləmiş olacaq və sən ağırlıqlı tam şəkildə qaldıra biləcək. Amma düz eləmirsən sayda. Hə, yaxşı. Düz eləyirəm. Bunu da yenə də 10-10. Bu ayağımı düz eləyirəm. Biraz endirməlisən, yəni 90 dərəcəyə kimi enməlidir. Birinci veriliş deyəcəkdir, birinci məşqdir bunda. Elə birinci məşqdən düz eləməlisən, 3 dənə elə, çomsuz düz elə. Yaxşı, belə. Bax, endi 90 dərəcə olmalıdır ayaqlar. Qalxırıq. Endi bu, 90 dərəcəyə kimi düşür, sonra qalxırıq. Görürsən necə yorulur adam? Bəli, bax belə. Odur ki, bax bu hərəkətləri eləməklə gün ərzində siz həm sağlam bədənə sahib olacaqsınız, həm artıq yağlardan qurtulmuş olacaqsınız, həm də özünüzü çox gümrah hiss eləyəcəksiniz bədəninizi, çünki yaxından tanımış olacaqsınız beləliklə, əzəllərinizi kontrol altına almış olacaqsınız, əziz tamaşaçılar. Bugünlük bu qədər, bugün fitness məşqçiniz mən idim, sizin sevimli aparıcınız. Fariz İlyas və tələbəmizlə. Nə bilirsən, sevimli aparıcı. Çünki onlar məni çox sevimlər. Ola bilsin ki, dəyərli aparıcıdır. Sevimli. Ən sevimli aparıcınız mən, Fariz İlyas. Mən dəyərli olmaq istəyirəm. Hərəkət, enerji, dinamika səhər dəmində. Mən qoçaq qızam axı. Mən indi 3-4 arası yaşda uşağa ətək modeli tikəcəm. Yemək ümumiyyətlə bacarırsan bişirməyi. Anama deyil. Yox, hə? Söz musiqi aranjman, söz musiqi aranjman. 14 yaşında eləmişəm ilk aranjmanımı. Hesabla neçə ildir mən aranjman eləyirəm. Dilim dilim doğrayaq və dadına baxaq. Bu mayalı xəmirlə bişirir də, hə? Mənə çox vaxtı deyirlər ki, Aygü xanımla bir dənə duet oxuyun. Deyirəm ki, eyni səsin dueti nə olacaq? Uzun illərdir ki, mən bizim əməkdar artistlərimizin Rafail və Coşkunun baş qrimyoruyam. Bax, beləcə bir ətək tikə bilərsiniz, özünüz, özəllərinizə və qızlarınızı sevindirə bilərsiniz. Xoşbəxt olmaq üçün mütləq gərək qafını elçi döyüsün canım. Amma ruh həm bəstəkarın yaşadığını yaşaya bilməz. Gəlin bir sir açım da. Deyiləri canlı xudur, valla canlı deyil. Canlı deyil. Biri də deyir ki, mən gəlirəm, tanınım, gedim restorana da pul qazanım. Qrimdə məni əvəz edən ola bilməz. Hərəkət, enerji, dinamika səhər dəmində və bu belə də qoy davam eləsin gün ərzində. Hə, qulağımdakı bu, indi bu düşməsin də, çünki sonra mən xəyalə necə işitəcəm? Tuk-tuk, xəyalə. Neynək, gedək mətbəxə. O zaman gedək, çünki Cəvahirət xanım mətbəxtdədir və yepyeni bir reseptlə mətbəximizdə bizim yolumuzu gözləyir. Hətta deyirsən, qapını açdı ki, mən buradayım. Bax. Cəvahirət xanım, sabahınız xeyir. Sabahınız xeyir, sağ olun. Cəvahirət xanım, elə bil ki, bizə gələndə hər şey hazırlayıb gəlir, mən baxışmıram. Keçən dəfə yox, keçən dəfə bildim nəyi hazır gətirmişdi. Keçən dəfə bilirsiniz nəyi hazır gətirmişdiniz, o maxaranın xəmirini. O niyə burada hazırlamadınız ki? Yoxsa hazırlamışdınız biz orada sağlamaşanda? Səhər hazırladım da burada. Orada? Ha, burada gəldi, burada hazırladı. Yenə indi hazırlayın. Yox, bunu da mən indi burada hazırladım. Bəs niyə hazırlayırsınız? Bax, biz gəlməmiş, niyə hazırlayırsınız? Siz niyə gəlirsiniz? Mən qoçaq qızam axı. Bir dəqiqə, bu deyirsən çörəkdir. Bu çörəkdir. Bu pendir, bu da salat. Bugün yeməyimiz biraz sadə olacaq.
Sadə deyil, çox da gözəldir. Çox qəşəngdir. Çox da ləzzətlidir, bəli. Amma bunu gələ bizim gözümüzün qabağında eləyək. Bu drojlu undu da yox. Bu adi xəmir olmalıdır, hə? Doğru. Elə bilirsən ki, hər kəs adi xəmirlə çörək bişirə bilir. Ya nə üçün çörək bişirmək? Nə var ki burada? Xeyr, yemək undu, biraz duz vurulur. Elə deyilmi, droj vurulur. Nə qədər un, nə qədər o var da indi? Yarım kilo un, ha, burada yarım kilo getməyib, az gedib də, biraz droj çay qaşığında, ilıq su, istəsən süd də qata bilərsiniz. Olmasa yox, adi su ilə. Südlə daha yumuşaq olur. Qarışdırıb, biraz gəlməyə qoyuruq, sonra yağla nə duxokaya qoyuruq, bu da ki, üstdəki qara zirə. Bu mayalı xəmirdir, o zaman? Bu da ki, yumurta. Qızarsın. Bəli. Çox yumuşaq olmuyub, yapışmayacaq. Altda yağ var biraz. Yaxşı. İstəyirsinizsə siz onu artıq sobaya qoyun. Bunu qoyum mən. Sonra gəlin başlayaq bu yemək haqqında danışmağa. Bəli, bu bizim çörəyimiz olacaq. Bəli. Və inşallah qəşəng olar. Ay, xəmirin qoxusuna bax. Sevirəm xəmirin qoxusunu. O hələ pişəndə sənə qəşəng qoxu gələcək. Aparın Cəvahirət xanım. Siz aparın, biz burada hələlik tərəvəzərlə tanışaq. Burada nələr var biz? Deməli, xiyar var, soyulmuş, təmizlənmiş. Daha sonra biber var, pomidor var. Bu cəfəri də, hə? Bəli. Cəfər var, kartof var. Burada az deyək kartof, bir dənə kartof deyilə. Yəqin ki, az vurulmalıdır da. Yəqin, bu pendirdir, yəqin, ax pendir. Sonra toyuq ciyəri. Ürək də var içində elə. Ürək də var və belə bir xüsusi sos var. İndi Cəvahirət xanım bizə gəlib danışacaq ki, bu nə sosdur? O nə sosdur? Kərə yağıdır, sarı kök, yox, nə edir o, şüyüd, yüdülmüş də. Quru? Bəli. Bütün ədviyyatlar, rozmarin, əsas rozmarin. Bir də ki, ət otu. Ət otu. Hə, duz da saldım biraz. O nə üçün lazım olacaq? Ət otu. Yox, bu sos. Bu, bunun üstündə qarışdırıb, yağda qızardacağım. İndi siz nəyə yiyəcəksiniz? Deməli, görürəm ki, kartofu doğruyursunuz xırda-xırda, biberi də, xiyarda. Mən bunu xırdaca doğruyuram ki, yox, xiyar yox, bu əlavə belə qoyandı, sonra üstə səpəcəm. Bu yemək ümumiyyətlə necə adlanır? Ciyər sosu. Ciyər sosu, deməli. Kartofu xırda-xırda. Xırda eləyirəm ki, çünki o tez bişir. Bu ilə qızaracaq düz gəlsin də. Birinci bunu, sonra onu salacaq. Tamam. Qızartmaq üçün nələr lazım olacaq? Qızartmaq üçün heç nə. Birinci bunu qızardıb, sos kimi eləyib, üstə onu salacaq. Yox, biberi də qızardacaq, pomidor. Yox, yox, biberi yox. Ancaq kartof. Biberi biraz bura qatmışam, amma o salat üçündür. Ayrıca salat da eləyəcəksiniz. Bəli, bəli, bəli. Çoban salatı. Hələ qırağında salat olsun. Bu, onda çoban salatı üçündür. Bu çoban salatı da eləmək olar, elə bil isti çörək çıxardanda oynayamayacaq. Gör, necə düşüncəlidir Cəvahirət xanım. Təşəkkürlər. Yayın yeməkdə pendir çörək, qarpız pendir çörək. Ona görə də diqqətiniz bizdə olsun. Demək, bura çox şeylər də getmir, hər bir evdə olan ərzaqlardır. Belə ki, pendirdir, istənilən pendir ola bilər, kartofdur. Yox, o pendiri çörəyə görədir, heç olmasın. Bilirəm də, yəni olmasın. Yeməyə əslində ciyərdir, kartofdur, bir də sonra. Kartofdur, kartof çox xırda-xırda, narın-narın doğranır və balqar biberidir. Bir dərəsin yarısı belə olsa kifayət eləyər, dadlandırmaq üçün, dad üçün. Və təbii ki, toyuğun ciyəri və içərisində ürək də var. Bəli. Bəs salam. Buyurun, o zaman. Onu da pörtləyib yağa salacağım. Bir də siz gəlincə bişirəcəm. Hazır olacaq. Məncə pişəcək o qədər çox doğramayın. Yox, bu, bu. Əriyib gedər, yox, getməz. Zatə xırdadır. Bunu pörtləyəcəm. Və artıq onu götürürsün. Siz elə isə işə başlayın. Mənim bir qonağım gəlib studiyaya. Mən də gedim onu qarşılayım. Çünki bugün əl işimiz də var. Çox gözəl bir şeylər düşünmüşük. Mən də gəlmə onları. Bilirsən nə hazırlanacaq? Bəli. Nə hazırlanacaq? Bəli. Deməyəcəm. Niyə? Amma sən çox bəyənəcəksən. O, nə tüstü qalxdı. Demirəm. Yaxşı, biraz onu öyrənər yazılar. Bəli. Mən getdim. Sayqa xanımı yola saldıq. Ayşə xanımı yəqin ki, qonağımızdır. Bayaq gördüm onu. Biz isə burada Cəvahirət xanımla ciyər sosunu hazırlamağa davam edirik. Əziz tamaşaçılar, bir daha yeni qoşulan, yeni oyanan bütün izləyicilərimizə xeyirli sabahlar deyirik. İnşallah gününüz gözəl olar, xoş keçər və
Bugün məzunların günüdür, bir daha xatırladaq. Son zəng çalınır. Valideynlər yəqin ki, çox-çox həyəcanlıdırlar onlarla bərabər. İndi qaçı-qaçdı bəzi evlərdə, ailələrdə hamı hazırlaşır, bəzənir, geyinir və s. itiliyir paltarları ki, son zəngə getsinlər məktəbə sonuncu dəfə. Çox həyəcanlanırlar. Cəvahirət xanım, xatırlayırsınız son zənginizi. Bəli. Orada Zaqatalada'ydınız, Balakəndə. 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 İndi əlaqəmiz qalıb, sinif yoldaşlarınız. Hə. Sonra? Bəli, niyə ki? Nə qalıbdı? Mən heç sinifdə əlaqəm qalmıyım. Sinifdə mənim oxuyardım mən, dərs bilməyəndə. Bəlkə bizim üçün də nəsə? Bizim üçün məliyəsiniz. Hətta bəstələmişəm. Hə, Azərbaycan bayrağı. Hə, nə bilim, Balakənim gözəl. Oxuya bilərsiniz ondan bir parça. Buyurun. Mavi səmanın ayı, ulduzların bəzəyi, üç rənglidir, əlvandır, Azərbaycan bayrağı. Ürəklərin birliyi, İpək yolun sərvarı. Ürəklərin birliyi, İpək yolun sərvarı. Vətənin vüqarlıdır, Azərbaycan bayrağı. Anaların fərəhi, Azərbaycan bayrağı. Təşəkkürlər, bayrağımız hər zaman ucalarda dalğalansın. Oy, bu yanıq. Aha, bax belə. Və biz indi kartofumuzla əlavə eləyəcəyik həmin qızartmamıza, amma gəlin təklif edirəm ki, Sayqa xanıma bağlanaq və baxaq görək o öz qonağı ilə bərabər, daha doğrusu qonağımızla bərabər hansı sürpriz mənim bəyənəcəyim əl işini hazırlayacaqlar. Getdik. Necəsən? Sabahın xeyir. Sabahınız xeyir. Neçə müddətdir yoxsan? Bir müddətdir ümumiyyətlə yoxsan. Elə ötən dəfə bir şeylər hazırladın, onunla da yoxa çıxdın. Amma bu günləri deyirsən fərqlidir, bu rənglər nədir? Bilirsən də bu günləri, bugün demək son zəng günüdür. Və hamı bax belə bir şeylər istifadə edəcək, rəngarəng. Çox gözəl. Mən rəngbərəng setkalar getirdim, ətək setkaları. Bugün fikrimdə tutdum ki, uşaqlar üçün baxçada məsələn, baxça yoldaşlarının adı günü olanda uşaqlar özəl hazırlaşır da həmin günü. Qəşək uşaqlar üçün 3-4 fərq eləməsi, yəni böyük uşaqlar üçün də olar. Amma mən indi 3-4 arası yaşda uşağa ətək modeli tikəcəm. Rəngli, cidiş bir şey. Ətək. Ətək. Mənim üçün çox maraqlıdır. Yəqin ki, belə-belə bir şeylər olacaq, belə-belə. Gözəl, qıvırcıq-qıvırcıq. Sonra da bu hissəsi belə-belə. Aysa. Belə bir şey. Tamam, buna görə nə lazımdır? Bax, indi bizim tamaşaçılarımız var ki, onların qızışraqları var, balacadılar, az yaşlılar. Deyir ki, bizdə evdə belə bir şeylər var. Amma mən bundan necə hazırlayayım? Nədən başlayayım? Neçə santim götürüm? Və nə qədər? Bunlar, görsünüz, hərəsi az bir şeylərdir. Məsələn, rəngli varsa evdə bunun kimi daha maraqlı olacaq. Yoxdursa, bir rəngdən də istifadə edirlər. Sadəcə, uşağın ətəyinin uzunluğu, bir də bizə belə bir beli üçün rezin olacaq. Rezin də uşağın belinin ölçüsünə uyğundur. Belə bir şey. Məsələn, indi biz belimizin rezinini ölçək. Gerək tam uzunluğumuz 51 santimdir. Bu da gedir 3 yaş, 4, 3 yaş yarım, 4 yaş uşağın belinin ölçüsüdür. Bundan qəşəng və onun rezini kəsirik. O ölçüdə enli, istənilən bir bel üçün olan rezin ola bilər, tamam? Belini ölçürük, sonra rezini ona uyğun kəsirik. Sonra da bunlardan məsələn bir neçə cür eləmək olar. Baxın, belə üst-üstə də, indi mən qoyum bir mikrofon verin mənə, mən sizin üçün saxlayım ki, danışa biləsiniz. Başa sağ olun, buyurun. Baxın, məsələn, belə də eləyə bilərlər valideynlərimiz. Özləri çox asan şəkildə eləyə bilərlər, heç bir yerə getmədən. Hə, iki qatlayırıq. Mən də bu alt aşağı hissəni iki qat eləmişəm. Bax, məsələn, bu, sonra sarı da üst-üstə də qoyub eləyə bilərlər. Amma məsələn, üst-üstə qoyulan zaman rəngləri
biri o birisindən az-az kəsim olacaq. Məsələn, ağ tutalım ən aşağısı uzunluğu 50 santimdirsa, ucu sarıda 40 olacaq. 40 olacaq. O birisində 30 olacaq. 10 santim, 10 santim qısa olacaq. Hə, hissə-hissə. Hissə, bəli, bəli, hissə-hissə. Hə. O sarı, məsələn, iki dənədir, sonra bir də onun təkrarı gedir, amma yenə qısa-qısa. Qısa-qısa, bəli. Aha. Bu artıq 10 santim, 10 santim. 10 santim, 10 santim qısalacaq, bax, buraları belə qalsın deyə. İndi bu da qısalacaq, bu sarı da qısalacaq. Aha. Daha sarını üstə də qoya bilərik. Məncə də. Sarını üstə qoyaq. Məncə də. Bu belə və aşağı hissəsini, burada da var çünki. O, bunun davamıdır. Mən daha çox büzmə eləyəcəm belə, qəşək görsənsin. Ona görə çox götürmüşsünüz. Baxın. Tamam, əla. Gəlin, nə gözəlir. Bundan daşı setkadan. Əlavə uşağa abadokda düzətmək olar. Elə isə başlayaq da buna. Bəli, bəli. Başladıq və görəsən, indi Fariz orada nə edir? Əziz tamaşaçılar, Cəvahirət xanımla bərabər biz mətbəximizdə artıq salatımızı hazırlamağa keçmişik və gördüyünüz kimi ərzaqlarımız çoban salatıdır, yəni yay salatıdır. Xiyardır, bibərdir, pomidordur və cəfəridir. Doğruyuruq xırda-xırda, indi bir azdan onları qarışdıracaq. Burada da indir gətirib Cəvahirət xanım bizim üçün. Çünki sobamızda ev üsulu çox qəşəng bir çörək hazırlanır. Bir azdan çörəyimiz hazırlayacaq. Və Cəvahirət xanım, çörək ümumiyyətlə neçə dəqiqəyə bişir? Çörək 5 dəqiqəyə. Neçə? Çünki lap nazikdir, özdə azdır. 5 dəqiqəyə bişir. İndi bişmiş olar görəsən. Baxıram indi. Aha, çünki biz artıq bayaqdan qoymuşduq. Və Cəvahirət xanım, buna yağ əlavə eləyək. Buna yağ eləmişdim, amma olsa da olardı. Yoxdur. Və Cəvahirət xanım çörəyə baxmağa getdi. Hazırdır Cəvahirət xanım? Baxıram indi. Biraz. Bizimsə... Aaa, qabarı biraz pişməlidir, hə? Hələ pişməlidir. Biraz pişməlidir, bir neçə dəqiqə. Yemək ümumiyyətlə bacarırsan bişirməyi. Anama deyil. Yox. Söz musiqi aranjmanı, söz musiqi aranjmanı. 14 yaşında eləmişəm ilk aranjmanımı. Hesabla neçə ildir mən aranjman eləyirəm. Dilim-dilim doğruyaq və dadına baxaq. Bu mayalı xəmirdən bişirir də, hə? Mənə çox vaxtı deyilər ki, Aygül xanım bir dənə duet oxundu. Deyirəm ki, eyni səsin dueti nə olacaq? Uzun illərdir ki, mən bizim əməkdar artistlərimizin Rafail və Coşkunun baş qrimyoruyam. Bax, beləcə bir ətək tikə bilərsiniz. Özünüz, özəllərinizi və qızlarınızı sevindirə bilərsiniz. Xoşbəxt olmaq üçün mütləq gərək qapını elçi döyüsün canım. Amma ruhən bəstəkarın yaşadığını yaşaya bilməz. Gəlin bir sir açım da. Deyiləri canlı xudur. Valla canlı deyil. Canlı deyil. Biri də deyir ki, mən gəlirəm, tanınım, gedim restorana da pul qazanım. Qrimdə məni əvəz edən ola bilməz. Növbəti qonağımız var. İstərdim ki, növbəti qonağımızı mətbəximizə bura dəvət edəyim və daha sonra keçərik onunla bərabər Saygı xanımın yanına. Çox istedadlı aranjmançıdır. Kliplər də çəkir, rejissorluq eləyir, montaj da bacarır. Gözəl mahnılar da bəstələyir, yazır müğənnilər üçün. Həm də özü də ifa edir öz yazdığı mahnıları. Və baxaq görək, bu qədər istedadı özündə cəmləşdirən bu xanım mətbəxtə necə, bacarıqlıdırmı bu tərəvəzlərlə, ərzaqlarla nəsə bir şey yarada bilirmi, yoxsa yox. Arzu Abbasova bizimlə bərabərdir. Arzu, sabahın xeyr olsun, necəsən? Gəl, xoş gəlmişsən. Amma bizim burada mikrofonumuz yoxdur. Ona görə də biz səndən burada çox söhbət eləyə bilməyəcəyik. Cəvahirət xanımı gəlin burada tək saxlayaq. Gedək studiyamıza. Orada səndən bunu da soruşacam, elə bilmə ki, unutacam. Yeniliklərimi də öyrənəcəm. Gəlin.
Sabahınız xeyir. Hoş gəlmisiniz. Necəsiz? Necəsiz? Bəli, əlbəttə. Can, necəsən? Sabahın xeyir olsun. Mən bu otağı çox mikrofon. Sevirəm. Mən bu otağı çox sevirəm, çünki mətbəxə salırdım mənə. Mən yeməyim nəsə sualları verəcəkdi. Sualları verəcəkdi, tez qaçdım kəldimin. Hə. Elə bilirsən verməyəcəm o sualları. Arzu yeməkdə, yemək ümumiyyətlə bacarırsan bişirməyi. Anama deyil. Yox, hə? Belə də Avropa mətbəxindən yaxşı bilirəm. Vay, nə qəşəng. Hə, belə Avropa mətbəxindən. Məsələn, nə bişirə bilərsən, indi də qonaq gəlsək? Nə bilirəm, belə qeyri-adi bir şey. Sən laf çətin yeməklər bilirsən ki, asanı qoyub çətində niyə qaçmışsan? Yox, asandır da, ona görə onu asandır. İstəmirəm, asandır. Yaxşı, səni çox çətində salmayaq. Gəl bura, gəl səhnəyə. Çünki səndən gözəl bir ifadə dinləmək istəyirik səhər-səhər. Səsini eşidək, sonra söhbətlərimiz davam edəcək. Gecələr qalıb yuxusuz, niyə ölmədim mən onsuz? Demək o sevgi deyilmiş, boş-boş zaman gedirmiş. Boş-boş zaman gedirmiş. Arzu, bu təzə mahnıdır. Bu mənim ölən ərzə rəhmət, rəhmətli atamla mən bir yazmışam sözlərini. Bəybala Abbasov, Abbaslı, mən də atabala oturduq sözlərini yazdım. Musiqi aranjman özümə məxsusdur. Hə, çox sağ ol. Yenə oxumusam bunu, çünki mən bunu eşitməmişdim. Yox, bu efirdə oxumamışdım, bugün oxudum efirdə. Gəl, gəl əyləş, çünki çox bəyəndim mahnını. Çox sağ ol, canım. Çox belə lirik, romantik, belə... duyğulu bir mahnıdır. Hə, ata bala oturub söz yazanda duyğulu olur da. Həmişə o kişi ilə, rəhmətli ilə tuturdu bizim.
söhbətlər. Həm söhbətimiz, həm o da ədəbiyyatçı, mən də ədəbiyyatı bitirmişim. Var başqa belə birlikdə yazdığınız? Hə, çoxdur. Hə. İnşallah bir-bir çıxacaq yamısı. İnşallah, inşallah, inşallah. İşlər necə gedir? Yaxşıdır, sayğı daha şükür. Daha çox bəstəliyirsən, yoxsa daha çox aranjman edirsən? Son dövrdə hamısı bir yerdə. Söz musiqi aranjman, söz musiqi aranjman. Hə, amma belə gəlmir, sifariş gəlir. Sifariş gəlir, vaxtım olmur. Çox vaxt qəbul eləmirəm. Ancaq öz yazdıqlarımı daha çox istəyirlər sayğı son dövrdə, açıq deyim. Məsələn, aranjman, belə deyək də, ayda, məsələn, 2-3 dəfə aranjman deyərlərsə, amma söz musiqi aranjman daha çox istəyirlər ki, iminli, yəni o sözü musiqini özüm yazdım. Hə də bir adamın əlindən çıxanda o bilir hansı klipi də özüm çəkirəm, eləyirəm. Ondan əlavə, öz istəkləridir bu, mən təklif eləmirəm, özləri tapırlar, mənə istəyirlər. Bəli, bir... Arzu ümumiyyətlə son dövrlərdə sırf prodüser kimi fəaliyyət göstərir, mən belə deyərdim. Çünki... Prodüser yox, musiqili prodüser. Musiqili prodüser, hə. Çünki mən prodüser deyəndə bizdə biraz səhv anlayırlar. Əslində, yəni, xaricilər elə işləyir deyə musiqili menedjer, musiqili prodüser, hə. Çünki bizdə Sayqa xanım da deyir, həmişə ki, prodüser deyəndə elə bilirlər ki, o müğənninin diskini daşıyan deyirlər. Yox, yanında o prodüser deyil, yox, o deyil. Prodüser istisal edən deməkdir. Nəsə yaradan deməkdir. Məsələn, Arzu necə ki, mahnı bəstəliyir, yazır, daha sonra onun klipini çəkir, bu ideya və s. Həm də sıfırdan müğənnini götürüb, sıfırdan musiqi qaldırıram. Musiqi prodüseri olur, eynən. Ona görə də deyərdim ki, elə son dönəmlərdə sadəcə bəstəkarlıqla deyil, elə əməlli başlı musiqi prodüseri kimi fəaliyyət göstərir və yeni çıxan bir çox yəni, müğənnilər mən görürəm, Arzu paylaşır. Onlar üçün sıfırdan hər şey, mahnısı, yəni söz, musiqi, aranjuman, klip. Əslində bizdə azdır musiqi prodüseri. Hamısını özə edir. Vagif Kərazadə idi, Asif Kərimovdur. Sən niyə sayıq azdı? Mən inciməsinlər bu sözümlə bəzi aranjumançılar. Mən sənətimi sevib gəlmişəm, pulu sevməmişəm. Yenə də qeyd edirəm. Onlar, məsələn, bəzilə var ki, deyir, müğənni də gəlib aranjuman zakaz elədə, götürün pulunu, vəsə, yəni, ardı nə olacaq, o tutacaq mahnı, tutmayacaq, ona neyinəyəcək, reklama qoyacaq, qoymayacaq, ona maraqlı deyil. Amma mən görürəm ki, əziyyət çəkir müğənni, gəncdir, mən xoşlamıram, bastalamağı xoşlamıram. Yox, fərq eləmir, ya gənc, gənc ya yox, daha çox baxıram, olan. Popülər olan başqa cür aparır özünü, sayqa. Popülər olan düşünmür ki, iki mahnı buraxıb, tutubsa, o demək deyil ki, onun bir il, iki il çörəyini yiyə bilərsən, ondan artıq yiyə bilmirsən. Ardı gəlməlidir. Ardı gəlməlidir, ardını eləmirlər. Popülər oldular, rahatladılar. Artıq elə daha şey mahnı lazım deyil. Elə şey olmur axı. Tək tük müğənnilər var ki, məsələn, mən fikir verirəm şov biznesdə, nümunə də çəkə bilərəm, bilmirəm. Yəni, öz üzərində işləyən müğənnilər var da. Var, var əlbəttə. Mən ad çəksəm olar da. Əlbəttə. Yəni, işte, Aygün Kazımova. O heç, o. Diyanır. Aygündür, Röyadır. Tünzalədir. Tünzələ Ağayevadır. O da özü də bəstəkardır axı Tünzalə. Lalədir. Tez-tez nələrsə hazırlayır, nələrsə çıxardır, fotosesiyalar. Bir də mən düşünürəm ki, bu... Bir dəfə mahnı istehsal edə bilərsən, yəni təqdim edə bilərsən, amma yəni, hər il heç olmasa birini təqdim eləməlisən. Amma eləmir. Bir də mən düşünürəm ki, bu davamiyyəti gətirib çıxaran əsas məsələ də maddiyyatdır. Yəni, kim ki, məsələn, yaxşı gəlir əldə eləyir, o dayanmadan mahnı ala bilir, aranjman elətdirə bilir. Ay, yox, elə müğənni var ki, elə çox keşəndə pulunu qazanır. Mən razıyam, amma yəni istəyən elə var ki, sizcə ağıl iş görür, yoxsa yox? Hansı mənada hə, amma hansı mənada yox. Bilirsən, Fariz, evsiz də olmur da. Eynən, mən də onu məsələm. Bəs müğənnini deyir ki, məsələn, özü də istəyir ki, ev olsun. Ən azından bir ailəsinə bir maddi durumu düzəltsin. Baxır ki, evi tikir, düzəldir. Sonra yanda birini tikir. Birini tikir. Deyir ki, yox, bu 500 minlidir, gərək milyon eləyim. O bir milyon yarımdır, gərək 2 milyon. Qazanır da neynir, o birisi neynir. Görür ki, 50 yaşı var. Cəmaat nəyə görə mahnını çıxardır, qazanmaq üçün çıxartmıyor. O da qazanır da, yolunu tapıb. Ona görə bu tərəfdən da imkan verir. Sonra maklerliyə eləcək də, hə, evlər bir... Var, elə müqənnət var ki, əvvəl müqənnə olub, sonra makler olub, sonra təzdən müqənnə olub, təzdən makleriyə qayıdım. Mən pis baxmıram, heç bir hər bir sənətin üsətliyi var. Amma... Pul qazanma qayıb deyil. Hə, musiqi başqa şeydir. Musiqiyə sevgi başqa şeydir. Özüm bir dəfə dedi, ne dedin, sən musiqiyə o qədər... Mən çox qapanmışam musiqiyə. Mən mamamı burdan salamıram, ana keç günahına gəlib səni görə bilmirəm. Nə vaxt yığır deyirəm, mama studiyadayım, zapis deyəm studiyada, utanıram Allahım da olsun. Hansı saatte zəng eləsən, studiyadadır. Studiyada. Ana, üzr istəyirəm səndən, bax dönə-dönə kameralara, üzr istəyirəm, valla.
Həftədə bir dəfə güc bəla ilə gələ bilirəm. O da zülümlə gəlirəm, üzr istəyirəm səndən. Ata bilmirəm bu musiqini, ata bilmirəm, insanları ata bilmirəm. Hərəsi biri gəlir ki, sabah efirdəyim qurban olum köməklə. Mən onlara, necə deyirlər, atqaz, yəni... Etiraz eləyə bilmirəm də qalıram ki, necə eləyim. İndi Arzunun bəlkə də xəbəri olmur, çünki hər gün bizi izləyə bilmir, gecə səhərə kim işdir. Biz efirə çıxanda o artıq yatmağa gedir. Mən səhər saat 11-də yatıram. Gecə işləyirəm səhər. O zaman bizim efir vaxtımıza düşürsən, baxa bilərsən. Səhər 11-də, çünki işləyirəm, yox, 11-ə kimi svideniya var, mastering eləyirəm. Amma mən hər dəfə burada ifa eləyəndə vurğuluyuram mütləq. Mənim bu son dönəmlərdə çıxartdığım Görbak mahnım. O çox bəyənilir TikTokda. Türklər inanılmaz şərhlər yazırlar. Hamısı çox qəşəng bəyənilir. Onu elə bilə yazdırmışdı, yazmışdı. Gəldi studiya ki, xoşum gəlir mahnı. Dedim, gəldi. Və Nəfəsim mahnım. İkisini də bərabər Arzu xanımla bərabər çalışmışıq. Hər dəfə burdan qeyd edirəm, Arzu və s. Tamaşaçılar qoy görsünlər ki, hansı Arzular səhbət gedir. Videonu at paylaşım. Mən elə eləyə bilmirəm. Dedim, kəs at mənə WhatsApp-da paylaşım. Biz də bilirsən ki, hər gün efirdə heç bir imkan tapılmaq kəsi başlayır. Üçün paylaşa bilirsiniz, gör. Mən ayda bir dəfə bir video ancaq paylaşa bilirəm. O da artıq görürəm ki, yox, bu artıq tam olaraq hazır. Bir dənə bunu buradan bura qoymaq lazımdır. O zaman, yəni ki, həqiqətən də storylərdə paylaşımlar eləyirəm. Əhval ruhəmə uyğun olaraq, bürcümə uyğun olaraq ya haradasa oluram sənə. Amma səhifədə paylaşımları mən çox gec eləyirəm. Bu, məndən asılı deyil. Bilmirəm, bu yaxşıdır ya pis. Əslində, çox paylaşım eləyəndə insan deyirlərə gözə gəlir. Az da paylaşım eləyəndə İnstagramın analizatorları düşür aşağı. Statistikası düşür aşağı. Mən həftədə 2 dəfə paylaşım eləyirəm. Çoxdur materiallar telefonda, amma istəmirəm. Çox da gözə belə atılmağı sevmirəm. Bəli. O qədər olur ki, bir də görsən, bir izləyir, sənin nəvəc və amma bilmirlər ki, mən nə çəkirəm. O, ən azından saygaya, sən gör, studiyanda olmuşsunuz, mən bütün günü kompüterdən, gözüm kompüterdə, ancaq gözüm kompüterdə insanı yorur. Onlar deyilə bir ki, oturmuşam, elə rahatam da orada. Səncə, nəcəb qız, yəni ki, xanımlardan aranjımançı yoxdur? Sayqa, bəlkə də var, mən eşitmişəm ki, gənc bir-iki mahnı aranjıman, DJ yox, aranjımandan gedir söhbət. Aranjıman eləyən var, xanım var, məsələn, aparır, verir, kimsə mix mastering eləyir, özü ifa edir, atır, səs verir, sonra bir balaca düzəldir. Amma ilk olaraq aranjımana mən başladım. Məndən artıq neçə ildir, 14 yaşında ilk aranjımanımı eləmişəm, 41 yaşım var. İn, hə, 14 yaşında eləmişəm ilk aranjımanımı. Hesabla neçə ildir mən aranjıman eləyirəm. Ay, sağ ol, 14 yaşım vardı, ilk aranjımanımı elədim və ifa elədilər, efirdə də ifa olundu, Az TV kanalında o zamanlar. Sadəcə olaraq, ondan sonra indi gənclər çıxır, DJ-lər, biraz maraq əmələ gəlir. Həm də ki, saygı gəl, açıq danışaq. Hər ailə də qəbul eləmir, axı, qızı səhərə kimi studiyada işləsin. Hər ailə də baş anlaya bilməz ki, hə, ged aranjıman elə, otur qızım elə orada kompüterin qabanında səhərə kimi, evə gec gəl, ya necəsə. Biraz çətindir. Həm də musiqiyə fortepiano bitirən insan, nə bilim, valideynlərin çoxsu deyir ki, qızım həkim olsun, müəllim olsun, musiqiçi olmasın da, yəni belə nüanslar da var. Belə nüanslar da var. Bunu səhər ailə həyatı qurmağı var. Evə gəlir yoldaşın, haradadır? Qız studiyadadır. Nəyə inir, mahnı yazırım. Dilim-dilim doğrayaq və dadına baxaq. Bu mayalı xəmirlə bişirir də, hə? Mənə çox vaxtı deyilər ki, Aygül xanım bir dənə duet oxundu. Deyirəm ki, eyni səsin dueti nə olacaq? Uzun illərdir ki, mən bizim əməkdar artistlərimizin, Rafael və Coşkunun baş qrimyoruyam. Bax, beləcə bir ətək tikə bilərsiniz. Özünüz, öz əllərinizi və qızlarınızı sevindirə bilərsiniz. Xoşbəxt olmaq üçün mütləq gərək qapını elçə döyüsün, canım. Amma ruh həm bəstəkarın yaşadığını yaşaya bilməz. Gəlin bir siracım da. Deyiləri canlı oxudur. Valla canlı deyil. Canlı deyil. Biri də deyir ki, mən gəlirəm, tanınım, gedim restoranda da qazanım. Qrimdə məni əvəz edən ola bilməz. Qrimdə məni əvəz edən ola bilməz.
Cəvahirat xanım. Bəli, bəli, bəli. Çörəyimiz deyəsən hazır oldu, hə? Çörəyimiz bişdi. Çörəyin qoxusuna gəlmiş ya. Gəlmişəm daha doğrusu. Sayqa xanım mənə göndərdi. Bəh, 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 bəh. Nə qəşəng aldı. Pendirlə duxovka çörəyi. Vay, gəlin, gətirin. Gətirin görək kəsək çörəyimizi də. Bax, burada bizim taxtamız da var, qəşəng. Qoyun elə üstünə. Dilim, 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 dilim. Buradayım o ya, o biri taxta. Necə istəyirsinizsə, nəyə istəyirsinizsə gətirin, qoya bilərsiniz. Dilim, dilim doğrayaq və dadına baxaq. Bugün mətbəximizdə həm çörək hazırlandı. Bu nə çörək adlanır? Təndir çörəyidir əslində, təndirdə bişirilir. Amma sobada pişirilir. Hə, bəli. Təndir çörəyini yəni, sobada pişirilir. Yəni, təndir fasonludur. Bax, belə yağlı. Belə kağızdan istifadə elədi ki, yapışmasın, çünki çox yumşaq idi xəmiri. Hə, yumşaq idi. Bərk olsaydı, lazım olmazdı. Aha. Və yeməyimiz də artıq hazırdır, gördüyünüz kimi. Bu da ki, pendir, salat, isti çörək. Nə gözəl. Bax, belə. Çoban salat. Gəlin, dadına baxaq da. Bu istirsiz kəsin. Elə kəs. Hə, olar? Olar, nə? Əllə kəsmək istirsiz. Yandırar əlimizi. Bıçaq. Gəlin, kəsək. Necədir? Şöyə, necədir? Çox qaynardı, hə, hələ. Yandım. Bu da içi, içi. Bəh, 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 nə qəşəng alınıb. Hə, bunu indi bu dəqiqə yiyə bilməyəcək, gərək biraz soyusun. Gəlin o vaxta kimi, mən bir boş qab götürüm. Siz hələlik resepti bir də xatırladın tamaşaçılarımıza. Yeməyimizin reseptini. Bu toyuq ciyəridir. Sos elədim bunu. Ədviyyat qatdım, duz, kərə yağı. Pişirdim, biraz qovurdum. Zövqə görə duz, başqa heç nə. Və bu da çoban salatı. Aha, nələr qatdıq? Bu da qatdıq? Pendir. Oy. Buna hansı ədviyyatları qatdıq bu ciyərə? Ona rozmarin, şüyüd, qurusu, ət otu, duz, yağ. Sarı kök. Kərə yağı, hə? Hə də, həmişə kərə yağı istifadə edirəm. Nəhrə yağıdır. Əla, baxın, əgər düşünürsünüzsə ki, görəsən, bugün gün ortaya və yaxud ki, axşama nə pişirəyim, düşünməyə ehtiyac yoxdur artıq, çünki çox gözəl kartofla ciyər qızardıb. Nuş eləyə bilərsiniz. Tam yay yeməkdir, yüngül, xeyirli, faydalı, vitaminli. Yanında da belə bir gözəl çoban salatı, ax pendir. Dayı, bundan artıq nə istəyirsiniz? Muş olsun. Çörəyimiz də çox qəşəng alındı. Baxın, yüp yumuşaq. Çox qəşəngdir. Bu mayalı xəmirdən pişirir də, hə? Bundan nələr qatdıq bir dənə, bəlkə onu da xatırladaq. Ona biraz ilıq su, pesok, droj, duz. Qarışdırıb unun üstünə tökürük. Əla. Sonra da yoğurub qoyuruq gəlməyə. Ondan sonra biraz duru yağ əlavə edib sobaya qoyuruq. Əgər xəmir bərk olsaydı, unla eləyib belə qoymaq da olardı. Hə, çox qəşəng alınır bu arada. Ciyər, mən ümumiyyətlə ciyər qovurma belə çox sevirəm. Və indi elə burada isti-isti pişirdiyimiz çörəklə, isti çörəklə yiyərlər, pendirlə. Pendir qoyub, onu da yiyəcəm. Çox qəşəngdir. Əlinizə sağlıq. Sağ olun. Cəvahirat xanım. Çox sağ olun. O qədər dadlı alınıb. Həqiqətən də. Yəni səfər lobiya bişirəcəm. Doğrudan, artıq qərarlaşdırmısınız. Ətlə lobiya. Aa, o da yay yeməkdir ya, qəşəng olar çox. Lobiya indi gəldi də təzə-təzə. Hə, tamam. Kök o zaman, olubiya. Mən indi bilmirəm bunu mən yiyim, yoxsa yemiyim, gözüm qalıb belə. Mən bunu götürüm, çünki mən sırada daha bir qonağım var. Aha. Sizə təşəkkür eləmək istəyirəm öncədən bir daha. Çox sağ olun ki, belə maraqlı reseptlər düşünürsünüz, gəlirsiniz və bizim xanımlarımızla paylaşırsınız burada Cəvahirat xanım. Sizi ən qısa zamanda yenidən gözləyəcəyik və söz verdiyiniz kimi lobya ətlə hazırlayacaqsınız. Düşünürəm ki, o da çox ləzzətli alınacaq. Təşəkkürlər. Sizə və sizinlə sağollaşırıq. İndi isə mən istəyərdim ki, studiyamın növbəti qonağı
bir xanım var, onu dəvət edeyim. Bu xanım çox istedadlı xanımdır. Onun da əlindən çox iş gəlir. Fərqli bir xanımdır. Və ən çox da diqqəti, bilirsiniz nə ilə çəkib? Bizim çox sevilən bir müğənnimiz var. Super ulduzumuz var. Divamıza olan bənzərliyi ilə çəkib. Səs tonu, baxışları, jestləri və s. O qədər bənziyir ki, həmişə onlar səhv salırlar. Və indi bilmirəm, uzun zaman keçib üstündən və mən ondan heç vaxt qarşılaşmamışam. Bugün ilk dəfə qarşılaşacağım. Görək, yenə də o bənzərlik olacaqmı, yoxsa dəyişikliklər varmı? Gülruh xanım bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Necə? Ayda, bənziyir. Canım. Necəsiz? Xoş gördük sizləri. Çox sağ olun. Sabahınız xeyir olsun. Bütün bu gözəl verilişin tamaşaçılarını salamlayıram. Gəlin, gəlin, irəli gəlin. Nə xoş mənim halıma kezdi səhər tezdəndən. Açsız, gəlin bir siz sizlə baxın. Əslində ac deyildim, amma bu dadlı təamları. Baxmaq istəyirsiniz, gəlin keçək. Əslində, gəlin. Burada bir şey var, indi pişirmişik çörəyinizi də. Gözünü mən sizə boşqa gətirim. Maşallah olsun. Bütün şərait də var da. Çox sağ ol canım. Nələr yar, nələr eləmişsiniz burada? Aygül xanım, ən qəşəy nə pişirə bilirsiniz? Canım, Aygül xanım düzdür. Deyək, işləyimə görə səhər tezlənən, ən tez oyanan xalq artistimiz, ürəyimiz, canımız. Biraz özünüz Aygül xanım kimi aparın da. Qocam, haqqı şaşırdı. Mən ona ehtiyac yoxdur canım. Zətən elə elə, onsuz da elə elədi. Hə, təqsdə. Bir topda gördüm siz, deyirəm, bu Aygün dədir, bu kimdir? Kirimçi. Bu səs rənginin bənzərliyi necə oldu? Çünki səs rəngi həqiqətən də... Bu suala ucu cavab verməkdən sözünü yorulmuşam, amma sizə mən ilk dəfə demişim. Aha, bəli, ona görə. Mən bu sualın cavabını bu ciyərdə də səhv etmirəm. Hə, ciyərdə də aldı da ki. Bir dənə baxım, mən qorxuram ki, mən bu dünyadan sonra... Nədən qorxursunuz ki? Qadından ürəyim gedər birdən. Baxdınız. Maşallah olsun, aşbazlığının əlindüzünün əlindüzü çox göşəndir. Pəndir süfrədə yeməsi küsər. Tələsirik harası, uşaqlar. Küsər. Hə, yiyərik də, yox. Hə, yiyərik, gəlin. Məncədən. Gəlin o zaman keçək bir studiyamıza. Çünki Gülruh xanının həm də ifaları da var. Operatorda salamlayıram ürəkdən, bəlim. Və sehirli qapı. Bəli, buyurun. Simsim Akroysiyan. Vay dədəm, vay mən hara gəlmişəm. Ay, səhər dəmin. Bura haradır, bura şto etə takoya, şto etə. Çikəri yamasın sən. Necəsən? Hə, əla gör, sən görə. İşq olsun sənətkar, mən görüşüm, görüşüm. Köhnə dostlar. Eyvi o, problem, gözəl gözəl ifa. Canım sənə. Ən gözəli nə ola bilər, elə deyilmi? Kəngirsin, öpürəm sənə canım bu gözəl verilişində bir daha da. Olmuşam da. Bəli. Bir dənə xoş gördük. Yeni yeni başlayanda ikinci verilişə, üçüncü verilişə. Hə, harbisi belə ikinci idi bəli. Hə, sən bizim qonağımız oldun. Bu da rukadiyyəlik zətdə yayın, Zoluşka. Bu, burada. Burada. O işləri görürlər ki, o işi sən də görürsən. Mənim görmədiyim iş var ki, bacı. Elə isə, 51 çıxartırsan cibindən. Da, çıxartın. Mikrofonu götürdün və oxu. Gülmür. Başlayın. Mənim gözüm istəyəm. Buyur. Allah mənim baş sponsorumun canını sağır, əsna yuxamı deyirəm. Yaxşı ki, o var, heç olsun mallarını oxuyuram. Gəlbəkdən danışaq, fəryadlarda susaq Qoy eşqdən zəhərlənək, bu şəhərlə azaq Hər dərdi yazaq Assam Mən ümidəm qəlbinə sevgindən bir assam Məni görmək istəsən, axtarsan, arasan O həmin bandayan, bəlkə gəlib tapasan Yol çox asan Bilmək olmaz bəlkə dünyaya Bir də gəldi, gəl qucaqlaşaq Bir səfərli gözlərin olsa Başqa rəydə əllərin həmin İstili də görsə
gülse gözlerim hissederdim tut ki ömrüne bir de geldim başka ülkede başka yerde gel bu dünyanın derdimenli belki dünyaya bir de geldi gel kucaklaşak bir seferli gözlerin olsa başka reyde ellerin hemin istili de görse gözleri hissederdim tut ki ömrüne bir de geldim başka ülkede başka yerde gel bu dünyanın derdimenli belki dünyaya bir de geldi bir de geldi bir de geldi belki dünyaya belki dünyaya belki dünyaya sevgini biz taparız bu ayrılmak verişinden uzaklaşıp atarız örter üstümüze bu yaralanmış sevgimizi dağla bu dünya uzak başı kucaklaşıp yatarız mene mektup yaz geri şeyharda ve necede seninle mümkünsüz olanlar mümkün necede yaşayıp kaldığımız yerde yine sevgimizi ya değişir her şey birden bireyle bir gecede bilmey olmaz belki dünyaya bir de geldi gel kucaklaşa bir seferli gözlerin olsa başka reyde ellerin hemin istili de görse gözleri hissederdim tut ki ömrüne bir de geldim başka ülkede başka yerde gel bu dünyanın derdimenli belki dünyaya bir de geldi gel kucaklaşa bir seferli gözlerin olsa başka reyde ellerin hemin istili de görse gözleri hissederdim tut ki ömrüne bir de geldim başka ülkede başka yerde gel bu dünyanın derdimenli belki dünyaya bir de geldi bir de geldi bir de geldi belki dünyaya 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 bir de geldi bir de geldi bir de geldi mahnı bir tane testi gelir ki insanlar dünyaya iki defa gelir. Ben. Sabahınız hayırlı olsun. Necesin? Çok sağ ol. Ben nece olabilirim? Böyle güzel verilişte, böyle güzel insanların etrafında nece olacak? Gülhan Hanım, ne bilsin de maraqlıdır? Məsələn, bu kadar ses benzerliği vardı, danışıq, istifadə olunan sözler vs. Hamısı eynidir de yani. İndi tutaq Aygün xanımla hiç danışmışsınız WhatsApp üzerinden vesaire. Çok üzücü istəyirəm. Biz her gün Aygün xanımla görüşürük de danışırıq da. Hə canım bu şey orasında. Mən bir məsələyi toxumaq istəyirəm. Deyirsən ki sözler eyni. Baxın siz canım sözündən istifadə etmirsiniz. Yox, istifadə edirik ama... Müəyyən sözler var ki məsəl üçün biz ondan hamımız istifadə edirik. İndi mən neyim ki? Mən bu canımı deyəndə... Bu canım indi Aygün xanımda da eyni diksiyada, yəni ki, o cür səslənir. Çünki səs tanıqlığı eyni, bilməyiz. Mən indi bu məsəl üçün, indi özüm sayqa, mənə illərdir, arzudur, mənə illərdir tanıyır. Sizin ilk dəfə nə xoş sizin halınıza ki, axır ki, məni gördünüz. Bəli, görüşdü yəni sizlə. Amma siz də mənə illər tanısaydınız, siz, yəni ki, eyni mövqeydə olacaqdınız ki, hə, bu insan doğrudan da özüdür. Çünki mənə tanıyanlar var. İmotsional olduğum vaxt insan özü haçan olur emosional olanda. O zaman mən düşünə bilmərəm ki, mən buradan çıxıqdan çıxaram, birdən Aygünün belə deyək də o necə deyim sözündən mi kəlməsindən hansısa mənə deyəcəklər ki, sən akas artist deyirəm, sən bu neçə vaxt özün oldu. Birisi onu mənə mütləq indi beşi məni istəyirsə ondan biri ondan biri kimsə deyəcək də bu sözü. Yox, göz elə bir şeydir ki, o həqiqətən də çox individualdır da. Bir dənə zəhmət olmaz. Onu əməliyyatla məsələn düzəltmək olmur. Göz, yəni elə bir şey, elə bir orqandır ki, hə, göz. Mikrofona da xahiş edirəm. Yəni ki, mən bu dəqiqə nə qrim etməmişəm, nə makyaj üçün, səhər tezdən, nansı hələ yaxşı ki, başımda dəsmanla gəlcədim, sonra dedim, fikirləşdim ki, yox, deyərlər ki, özünə Aygün xanım düşədir. Çıxatma sən Allah. Mənə çox vaxtı deyirlər ki, Aygün xanımla bir dənə duet oxundu. Deyirəm ki, eyni səsin dueti nə olacaq? Uzun illərdir ki, mən bizim əməkdar artistlərimizin, Rafael və Coşkunun baş qrimyoruyam. Bax, beləcə bir
ətək tikə bilərsiniz. Özünüz özəllərinizə və qızlarınızı sevindirə bilərsiniz. Xoşbəxt olmaq üçün mütləq gərək qapını elçi döysün canım. Amma ruh həm bəstəkarın yaşadığını yaşaya bilməz. Gəlin bir siracım da. Deyirləri canlı xudur. Valla canlı deyil. Canlı deyil. Biri də deyir ki, mən gəlirəm, tanınım, gedim restorana da qılqazam. Qrimdə məni əvəz edən ola bilməz. İndi tutaq ki, baxın, Gülru xanım Aygün xanıma səs atır. Canım, nə bilim, nəsə, belə, necəsən? Orada da Aygün xanım səs atır. Canım, yaxşıysan. Mən sizə biçdim. Aygün xanım təzə səsində qulaq asmaq istəyir, bilmir, bu mənim səsimdir, yoxsa Gülru xatım mənə səsi. Belə bir hadisə olmuşdu. Belə bir hadisə bir dəfə olmuşdu. Deməli, bir neçə illər bundan öncə bir məsələ baş vermişdi ki, Aygün xanıma məndən şikayət etmişdilər ki, bəs bir məsələ baş verib və bu xanım, yəni ki, sizin adınızdan belə elə və s. və ilaxır. Elə oldu ki, Aygün xanım həmən o insana səsli mesaj göndərib ki, bəs şeydə adı nədir, filan filan şey, bəs bunu bir dənə öyrən maraqlı. O səsi mənə atdılar ki, mən də qulaq asım ki, nə məsələ baş verir. Və inandırsın ki, o adamla da biz öncədən səsli mesajla, fikirləşdim ki, yəqin indi bunun səsidir. Açanda gördüm səsdi, qulaq asıram, deyirəm, ayılım, mən bunu haçan ona yazmışam da. Başa işiniz necə? Yəni ki, belənçinə. İndi Aygün xanım da, məsəl üçün də, olub ki, bizim bilirsiniz də, yəqin bu şəhərdə mən çalışıram. Olub ki, məsələn, Aygün xanım gəlib mahnı oxumalıydı, Coşkun Onparo deyiləməliydi və Müşviqin sözlərinə, biraz düzəlmiş formada, mahnı oxumalıydı. Aygün xanım Nar Festivalına gedib, bəli, və studiyaya gəlib çatıra bilməyib özünə. Onun yerinə mən oxumuşam. Sizin qonuşu kanalınızda qonaq idilər və orada həmən kadr qoyular ki, harada mənim səsim gedir. Aygün xanım belə baxır. O mənim dvanikimdə deyir oxuyan orada. Bəs olub heç, məsələn, ilk dəfə Aygün xanımla nə vaxtdan tanışsınız ümumiyyətlə? Son dönəmlərdə sizin bu aktuallaşmağınızdan, yoxsa ondan qabaqda xəbər var idi sizlə? Adı, bu uca illərdir, heç anlamda. Yəni, məsələn, telefon bağlantısına zəng edirsiniz, tutaq ki də, zəng edəndə Aygün xanım öz çaşır qalır ki, bu nədir, mən buradayam, amma eyni səs oradan danışır. Yox, onlar artıq keçmiş etap var. Mənim səsimlə, çünki eynə mən kimi danışan biri zəng edəsə mənə, mən çaşır qalaram belə. Mənə çox vaxtı deyirlər ki, Aygün xanımla bir dənə duet oxundu. Deyirəm ki, eyni səsin dueti nə olacaq? Biliniz deyəcəyik. Belə olsa yaxşı. Mən elə gəlir ki, elə belə yaxşıdır. Məncə də. Çünki mən deyim ki, sənə %100 eyni deyil. Təbii ki, əlbəttə, yox. %100 eyni deyil. Yox, yox, qanyasın. Çünki Aygünü də yetərincə həm çalışan, həm bilən adam kimi deyirəm ki, %100 eyni deyil. Haradasa bəzi xırdalıqlar var, ümumi xırdalıqlar var. Amma elə çalarlar var ki, təbii ki, ancaq Aygünə aiddir. Sözsüz ki, bən... Kimsə istəsə də ki, onu eləsin, onu belə deyə də kapirvit eləyə bilər, amma o təbii alınmayacaq. Sayqa, hər bir insanın nə qədər də bənzəri olsa, nə qədər də oxşasalar, individuallıq deyilən bir şey var. Qarşı çilavik deyil, hər insanın özünə individumu var. Başa düşürsən, yəni əgər haradasa nədəsə oxşarıq olsa da belə, amma biz hərəmiz özümüzə görə formalaşmışıq başı üçün. Ona görə də ki, elə bu məqamda mənim əzizim canım baş sponsoruma, Aygün xanım. Səhər-səhər salamlayıram və onu çox sevirəm deyirəm. Ən gözəl də bu. Bəli, biz də salamlayırıq burada Aygün xanımı salamlayırıq. Bir qonağımız da var. Mən çox istəyərdim ki, o qonağımızı da dəvət eləyəsən, mümkünsə, mikrofonu götür. Bir qonağımız da var. Gənc ifaçı, səhniyə yeni gələn bir ifaçılardan biridir. Orxan gəlir. Orxan bəy, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz, gəlin görək. Buyurun. Salam, xoş gördük Orxan. Təşəkkür edirəm. Buyurun ifanızı. Gününüz uğurlu olsun, bütün tamaşaçılarınız səhəri uğurlu olsun inşallah. Təşəkkür edirəm. Təşəkkürlər. Gəlin ifanızı dinləyək, sonra sizinlə yaxın tanış olaraq. Təşəkkür edirəm, minnətdarım.
Şişir gözü kapkara, vurup kalbine yara. Damar dumandı, halim yamandı. Kaşır gözü kapkara, vurup kalbine yara. Damar dumandı, halim yamandı. Kaşır gözü kapkara, vurup kalbine yara. Teşekkür ederim. Çok sağ ol. Deyirəm, Arzunun toxunuşu o da hiss olunurdu. Mahnı arajman gördünüz. Hə. Necə adama ləzzət, necə adamı oynadır. Necə mikrofon? Necə həyəcanlıyam. Həyəcanlısan? Çox həyəcanlısan. Görür, sən həyəcanlı olmasaydın mahnını... nə yerdin? Mənə deyir ki, qaşın gözün qaradır. Hər birinizə təşəkkür edirəm dərindən. Çox sağ olun. Sağ olun. Həyəcanlanma. Verişə. Həyəcanlanma. Rahat ol, siz necəsiz? Təşəkkür edirəm, mən yaxşı. Hə, bax bu yeni mahnı, artıq nə qədər müddətdir başlamışsan ifaya? Bunu mən desəm olar. Həlbəttə. Demək olar ki, 2 ay. Hə, 2 ay nəticəsidir bu. Hə, 2 ay ərzində 2 yeni mahnı artıq YouTube-da və gələn həftədə də inşallah klipin çəkilişinə başlayırıq. Biraz halay ritmində elədim bunu. Hə, çox xoş gəldi. Hə, halay ritmində elədim, çünki halay ritmini çox sevirəm özümdə. Həm də ki, öz xarakterinə də uyğun yanslar var. Ona görə söz musiqini yazdım. Həm də ki, yaxşı oğlandı, valla. Çox yaxşı oğlandı, ürək təmiz oğlandı, saf oğlandı. Saf oğlandı, musiqi də çox həvəsi var. Həm də ki, bir dəqiqə fazla... Əvvəl nə işdən məşğul idiniz? Əvvəl dükanda İran şəbəkələrində Təbriz Çərəz, orada satıcıda işləyirdim, mal da boşaldırdım, tırlarla gəlirdi. 5 il orada işləmişəm, yük daşıyırdım, mən də sürücülüyü eləyirdim, lazım olanda satıcıda işləyirdim dükanda. Bəs necə oldu birdən belə qərar verdiniz və tamamilə başqa bir sahə, incisənət, ifaçılıq? Mənim vaxtı ilə Allah hamının valideynlərini canını sağ eləsin, ölənləri də rəhmət eləsin bütün ölənlərimizin hamısına. Mən anam musiqi məktəbinə, mən məktəbdə olan vaxtı musiqi məktəbinə qoydu. Tara gedirdim mən. 1 il yarım getdim, bir dənə yaşlı bir qadın idi. Müəllimədən qorxdum da bir orada gedmədim. Tar da qaldı elə, sonra satdım tarı. Musiqi ilə mən çox həvəsim var mənim musiqiyə. Həmən o musiqiyə gedəndə dedilər ki, mənim anama dedilər ki, onun səsi var. Bir də tamaşaçılarımızın səhəri uğurlu olsun. Bir də ki, son zəngdə tələbələri də təbrik eləyirəm. Biz də təbrik edirik, təbii ki, və çox sağ olun təbrikə görə. Minnətdarım. Burada qonaqların hər birinə bir sualım var. Son dəfə nə zaman donor olaraq qan vermişsiniz? Belə bir aksiyaya qoşulmuşsunuz və yaxud da sadəcə getmişsiniz? Mikrofon. Sağ ol, təşəkkür edirəm. Mən ümumiyyətlə donor olmamışam. Niyə? Çünki səbəbləri var. Deməli, 94-cü ildə mən hələ məktəbdə oxuyarkən yeni il ərəfəsi idi və o vaxtda xlapışqalar indi də vardı, o partadan. Elə oldu ki, uşaqlar xolda dayanmışdıq, söhbət eləyirdi uşaqlardan və qəfildən mənim cibimdən partlayış səsi çıxdı. Kimsə xlapışqa atmışdı cibimə və mən qorxudan sarılıq keçirdim. Və o da budur, mən heç kimə nə qan, nə ümumiyyətlə heç bir şey verə bilmərəm. Sarılıq olanda olmaz? Olmaz, yox. Çünki bəli, hepatit az sayıldığı üçün, bəli, yəni mənim qanım ancaq özümə yararlıdır, başqalarına yararsız. Neçəci qrupdur bilirsən? 30, canım, palajitilin, no palajitilin, bəli, 3-cü, 3 müsbət, bəli. Mən də bir müsbətdir, mənim qan donor olmamışam. Heç vaxt olmamışam, çünki yazığım gəlir həmən insana ki, mənim qanımla istifadə sarafat edirəm. Yox, məndə böyrək genişlənməsi və başqa xəstəliklərdən müalicə aldığım üçün mənim ürəyimdə də problem var, böyrəyimdə də və s. və s. Həm də inanmayacaq, amma belə topuş-popuş olmama baxma, qan azlığım da var. O topuşluğla əlaqəsi yoxdur. Heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə, qan azlığı çox adamda var hazır ki, dövrdə. Qan azlığından hətta... Dəmir əksiliyi, qan azlığı. Ümumiyyətlə, qan verməmişəm də, yəni, nə deyim, donor olmamışam. Bəs Orxan, sən? Məndə 2 müsbətdir. 2 müsbət. Qan vermişsən, nə zaman? Bəli, meçidə vermişəm. Bəli, məhərəmlik ayında mən gedmişəm. Həmişə məhərəmlikdə mən aşırı... Qan aksiyaları keçirdirlər, bəli. Bəli, vermişəm, bəli. O vaxtları vermişəm, bəli.
O vaxtları yerin nə vaxtları? Xəstəxanada gedib verməmişəm. O vaxtları nə vaxtları? Keçən il məhərrəmliyində. Hə, ötən il. Məsciddə, bəli. Yaşadığım ünvan bir Beybət məscidi. Bu günləri eyni zamanda Ümumdünya Qan Donorlar günü kimi də qeyd olunur. Mən amma hətta ildə bir neçə dəfə mən qan köçürtmədə institutda qan vermişəm. Və hətta bir xəstə qız var idi, hardasa neçə il, neçə aydan bir gedib məhz o qız üçün mən qan verirdim. Ki, onun bir xəstəliyi var idi ki, ona tez-tez qan lazım idi. Da, burada çoxları bilir deyini açıqlamaq istəmirəm. Çünki məndə mənfi birdi. Ona görə bu tapılmayan və qızıl qan qrupuna aiddir. Yox. Səndə tapılır. Çoxdur. Hə, ona görə də... Nadir tapıntı saygı cəhəyir. Bəli, belə hər halimdən də, belə deyə, hətta qanımla belə. Baxın, adətən sizi Aygün xanımın düzdü bənzəri kimi hər kəs belə tanıyır, amma bildiyim qədərlə siz musiqidən əvvəl makyaj ustasıydınız, hə? Əvvəl niyə canım? O mənim əbədi əzəli, heç kimə vermədiyim qanıma işləyən bir sənət. İndi elə bilirəm ki, sırf müğənni kim fəaliyyət göstərir sana görə. Yox. Mən o sənətimi heç bir zaman bir saniyə olsun belə tərk etməmişəm, dayandırmamışam və artıq uzun illərdir ki, mən bizim əməkdar artistlərimizin Rafael və Coşkunun baş qrimyoruyam. Tək onları, bəs digər məşhurları necə, bəzirsiniz mi? Yox, mənim vaxtım yoxdur. Onlar yetər də mənim. Olub, məsəl üçün, hansısa müğənnilərin klipində bəli mənim bu qızıl əllərimin, belə deyək də, sənət əsəri orada. Sırf qrimyor kimi çalışırsınız, yoxsa makyaj ustası kimi? Mən bilirsiniz, həm vizaj edirəm, həm də qrim edirəm. Yəni, vizajla qrimin arasında böyük fərq var. Bəli, ona görürsünüz. Özünüz bilirsiniz bunu, bəli. Yəni, bu şəhərdə olaraq yalnız qrimyor kimi fəaliyyət göstərirəm. Onlardan savayı mən başqa bir dənə film olub ki, orada məsəl üçün aktorları döyüş səhnəsində hazırlamışam. O, bu, mən başqa heç kimə qrim... Ay, yox, yalan, yavaş çıxır. Və Elvin Babazadənin klipində, bəli, bizim Allah rəhmət eləsin, Rəhim Rəhimlinin yadigarını bir, belə deyək də, klip çəkilmişdi. Elvin Babazadə onun manusuna müraciət etmişdi. Orada Rəhim Rəhimlinin obrazını bizim yaxşı bir parodiya ustamız var. Aylarda yadımdan çıxdı. Bu iş özü bilir ki, deyirəm. Hə, onu qrim etmişdim və eynən birə-bir Rəhimin obrazını vermişdim. Bax belə, üç atalar üçdən deyib, üçünü eləmişəm. Bax, beləcə bir ətək tikə bilərsiniz. Özünüz, öz əllərinizə və qızlarınızı sevindirə bilərsiniz. Xoşbəxt olmaq üçün mütləq gərək qapını elçi döyüsün, canım. Amma ruh həm bəstəkarın yaşadığını yaşaya bilməz. Gəlin bir siracım da. Deyirləri canlı xudur. Valla canlı deyil. Canlı deyil. Biri dedir ki, mən gəlirəm, tanınım, gedim restorana da pul qazanım. Qrimdə məni əvəz edən ola bilməz. Qrimyor kimi, məsələn, adicə elə bu şəhərdən özündə oradakı iş çox ağırdır və çox çətindir. Bəli, və səhnədən səhnəyə dəyişmək üçün 2 dəqiqə cəmi vaxt interval verilir və bütün komanda olaraq təbii ki, biri geyindirir, biri soyundurur, biri saçını məsəl üçün mən qrim edirəm. Çox, yəni, doğrudan da çəkdir. Bir Hasan görsənir, deyir, nə var, aktorlar da, artistlər də. Amma səhnə arxası, prosesi görən insan, bilən insan, valla, nə bilim, deyər ki, çox ağırdır, həqiqət, çox çəkdir. Aygün xanım estetik əməliyyatları və s. tez-tez elətdirir, gənc, gözəl görünmək üçün. Maşallah, çox da uğurlu alınır. Məncə, estetikin ən yaraşdığı həm müğənnilərdir. Heç ona ehtiyac yox idi sözünü düzü, amma indi hər halda yəqin ki, indi belə məsələ sürürsən. Siz necə estetiklərə? Mənim vabşə ehtiyacım yoxdur, heç vaxt eləməmişim. Eləməmsiniz. Yox, ilahidən gözəl, maşallah olsun. Всё своё, всё на месте. Bəs eləmək necə fikriniz var? İndi əgər, inşallah ki, belə bir çox Allah mənə ömür versin, sağlam ömür əsas odur ki, versin və belə bir çıxmasında indi üzümdə hansısa bir... Mən özüm 123 kilodan 74 kilo çəki arıqlayan bir insanım. Əməliyyatsız? Yox, mənə kişirtmə keçirtmişəm. Və 9 ay ərzində mən 74 kilo çəki itirmişəm. Və bu günlərim o çəkini itirdiyim halda əlhəmdülillah sağlam ol ya Allah, bismillah. Və
Ve 74 kilo çeki itiren insan, yəqin ki təbii ki üzdən də indi başqa nahiyələr vəsair və ilaxır yaxşılıqlar paltarın altında qalır. Amma Allahım gətirib ki sima cəhətdən, yəni elə bir fəsadlı bir momentlər baş vermədiyi üçün mən heç bir plastik cərraha bugünə qədər müraciət etməmişəm. Çoxları düşünür ki mən gedib nəsə eləmişəm ki hardasa zərrə qədər indi kimsə məni üzdən simadan doğuşadır ki eləyim. Yox canlar mənim, mən buna ehtiyacım yoxdur Allah şükür. İnşallah ki də olmaz. Belə də ki, necə olacaq, onu mən sonra baxıb sizə deyərəm. Və beləliklə, təzə mahnılardan nə var? Kimdə, məndə? Aygün xanım mənə icazə vermiş. Bütün təzə mahnılara. Yazıq Aygün peşman deyə mahnı yazıq. Aygün xanım icazə vermir mənə başqa mahnı oxumağa deyir, ancaq mənə mahnı oxumağa. Sağ olsun, bəli, bax, bugünkü gündə mən çox üzrəm, çox tanışıram, bəli, yox, yaxşıdır da. Yox, yox, pozitiv enerji ötürəm sizə. Səhər-səhər mən sizə naviz deyim, bütün günə energiyamı ötürəm. Halal xoşunuz olsun, götürün. Baxın, bu günlərin bir çoxları Hind mahnısı ilə Özbək mahnısını calaq eləyir bir-birinə, oxuyur məsəl üçün. Kimsə məsəl üçün hansısa mahnının sözlərini dəyişir və yaxud da ki, bir dənə mahnının başına 1000 dənə oyun açır da, belə deyək. Bir mahnından 5 dənə mahnı rahat çıxartmaq olar. Gedir, əziyyət çəkir, onu studiyada yazdırır. Gör nə qədər. Oturur onu yazdırmaq üçün, oturur fikirləşir saatlarla günlər, mən pulu hardan tapım. Sonra onun klipini çəkmək və s. və ilaxır. Mən çox xoşbəxt və naxışlı bəndəyəm ki, nə o pulun dərdini çəkmirəm. Nə fikirləşirəm ki, ayla, hansı Hind mahnısına, hansı Qırğızstan mahnısına calaq eləyim ki, bu günləri mən hansı tamaşaçın qulağın pasını töküm məsəl üçün də. Ona görə də Allah Aygün xanımın canına dəyməz. Mənim əvəzmə o hamısı düşünürəm. Axşam oxuyur, hələ YouTube-a çıxmayıb, mənəcə şov... Axşam studiyada svidiyyəni yazı hələ mix mastering olmayıb, səhər baxır görür ki, efirdə... Mənəcə şov proqramda onu... Şov proqramda onu oxuyurum. Malların da var da. Bax, mən sizə bir söz deyim, həqiqətən bir çoxları məni qınıyır, bir çoxları mənim haqqıma girir, hətta belə deyərdim. Deyirlər ki, Aygün xanımın mahnısını oxuyur. Niyə yoxdur? Var. Yazdırmışam da, oxumuşam da. Məndən Aygün xanımın mahnılarını istəyirlər. Qabahət məndəmi tamaşaçılar? Məsələn, nə hansı mahnıdır? Biri sizə ifa ilə də. Ən çox sevdiyin. Aygün Kazımovanın repertuarından ən çox... Sevdiyin? Ən çox sevdiyim deyəndə ki, onun bütün mahnıları sevilən mahnılardır. Yox, ən çox dilindən düşməyən. Məni bura gətirən, yox, bura gətirən məni, sizi yenidən görmək həvəsi, həvəsi. Axı, sevirəm sizi, sizsiz bir günüm olmasın. Hələsin, sən elə bil. Yəni, bax, belə bir şey deyim də, bilirsiniz, mən... Bədahətən nələrsə baş verəndə o daha gözəl. O ki, uca dilə bir nəsə oxu, nəsə eləm. Bir dənə canlı bir şey oxudu, qurban olum sənə. Bir dənə canlı, nəsə gözəl bir şey. Sevginin əs yolu var. Üzdümən intizar. Gəl, gəl. Ürəyim sizə arzular. Şəkilimi çəkə-çəkə hərdən, gözlərimi çəkə-çəkə məndən, qəlbim yanır. Çəkə-çəkə-çəkə-çəkə səndən, şəkilimi çəkə-çəkə hərdən, gözlərimi çəkə-çəkə məndən, qəlbim yanır. Çəkə-çəkə-çəkə-çəkə səndən, çəkə-çəkə-çəkə-çəkə səndən. Tərs ilana kimi dedim. Çox sağ olun, mərdə, səni görəm. Amma çox xayiş edirəm, Arzu, sənin bir dənə ifanı. Sabahlar tez bitir, gecə yaxındı. Səndən mənə qalmadı bir xatirə. Yaddaşımda qalan təkcə adımdı. İndi yarım məndən niyə uzaqdı? Sabahlar tez bitir, gecə yaxındı. Səndən mənə qalmadı bir xatirə. Yaddaşımda qalan təkcə adımdı. Kən xəstə etdin, ömrümü sən viran etdin. Mənim üçün ölüb getdin, bittin. Sağlam ikən xəstə etdin, ömrümü sən viran etdin. Mənim üçün ölüb getdin, bittin. Yaralandım, havalandım. Yağış olub, yollara yağdım. Yaralandım, havalandım.
olup yollara yağdım. Bravo. Ehsen, süper. Yeni mahnıda, yeni mahnıda. Bugün ekskluzivlərlə gəlirəm söz musiqi özümə məxsusdur. Onu da qeyd edeyim ki, hələ heç bu YouTube-da belə yox idi, burada ifa elədim. Beləliklə, səhər dəmində Arzu Abbas var, ekskluziv. Mən həmişə sənin verişin yeni mahnılarla gəlirəm. Bəli, elə olmalıdır. Elə bil, deyirsən ki, verişimdə olacaqsa, gecə ilə mahnı yazırım, sən aracılarım. Üçüncü gün verişdim, dördüncü gün verişdim. Bəli, ilk dəfə özü iki yeni mahnı idi. İki yeni mahnı idi. Bəs bu dəfə? Bugün ilk dəfə efirdə oxudum, yenə kimi? Yox ki. Hətta üçüncü mahnı belə yeni mahnı, yəni heç bir efirdə oxumamışam. Bugün burada ilk dəfə oxuyacağım mənə. Düşünürəm ki, Arzu xanım bundan sonra Arzu ekskluziv olaraq təqdimat eləməyəm. Bəli, mənə də olamışam. Hər ad verdilər, qaldı ekskluziv. Bir dənə tac qoyun da geçsin. Bəli, məncə də. Arzu, hal-hazırda deyirsən ki, zamanın vaxtın yoxdur. Bir çox müğənnilərə həm musiqi, söz, aranjman, hər bir şey hazırlayırsan, elə deyil mi? Bunlar təqribən nə qədər adamdır hal-hazırda? Anama deyin, çoxdur. Çoxdur. Min şükür. Çünki mən seçirəm. Artıq, yəni, belə deyək də, gənclər də var, orta nəsil də var. Çünki yenə də ilk başda verişdə qeyd elədiyim kimi tək musiqi yox. Artıq onun işləmlərini belə eləyirəm, musiqi prodüseri belə deyək. Ona görə indi hal-hazırda işlərim çoxdur. Yaxşıdır hər şey, şükür Allah. Orxan təzə başlayıb, quru deyir, dil ağzı, can, ay, bala, can, iç suyu, iç, suyu iç, suyu iç. Bu dəfə sözüm sənədir ki, sənin bir çox yeni işlərin vardı, projələr var idi, amma bu həyatda hər bir hadisə baş verə bilir və sənin həyatında da elə bir hadisə baş verdi ki, özə çox ani bir saatin içində deyim, 10 dəqiqənin içində deyim. Və bu, bir çox sənin də işlərivi, sənin də həyatıvı demək olar ki, altısını üstünə çevirdi, darmadağını elədi. Sağ olsun dostlar, təbii ki, dostlar, əzizlər, yaxınlar sənin yanında oldular, sənə dəstək oldular, toparlanmağa sənə dəstək oldular. Siz Arzu, sən, oğlum və sizin simanızda mənim... Can dostlarıma, mən elə bu Furtan Efir vasitəsində təşəkkürüm bildirmək istəyirəm ki, mənim həyatımda ən qorxulu və ən ağır gün artıq bitdi, getdi. Mən bu həyatda Allah Teala mənə o qədər güclü yaradıb da, oradan güclü duhovna da, ruhən, yəni o qədər güclü yaradıb ki, mən hər zaman Allah cəmi dünyasını dəyişənə hər zaman onların nur içində yaşatsın. Mən demirəm ki, o artıq yoxdur. O həmişə var, olub, olacaq da. Zaten hər zaman olacaq. Bəli. Və həmişə Allaha deyirdim ki, ilahi pərvərdikaram, mənə elə bir ömür ver ki, mənə o günü görmək qismət eləmədə. Amma həyat birdən görsəm, birdən yaşamalı olsam o anı, mənə elə bir güc ver ki, öhdəsinə gəlsin. Sənə üsyan etməyim. Gözəldir, gözəl cümlədə. Öhdəsinə gəlməyim. Onu mən də düşünmüşdüm. Sənə üsyan etməyim, Allahım. Mənə elə bir güc ver. Və qurban olduğum Allah Teala, şükürlər olsun ki, mənim duamı eşitdim. Mən nə çəkirəm, mən bugün indi efirdəyəm, evə gedirəm, Axşam şov proqramdayım, şov proqramdan sonra gələndən sonra evdə oluram. Mən, insanlar məni indi efirdən və yaxud da ki, hansısa sosial şəbəkdə görəndə mənim iç dünyamı heç kim görmür, görə də bilməz və mən heç kimə nəyinsə subutunu getirməyə fikrimdə də deyiləm. Bu şəkəcəyiz, çünki əfsuslar olsun ki, çevrə, ətraf insanlar qınaq etməyi çox sevirlər, çox əfsuslar olsun. Amma kimin nə yaşadığını, kimin nə çəkdiyini, kimin hansı yolu keçdiyini bilməyərəkdən bunu özdə edirlər. Bilərəkdən heç kim qınamaz. İnandırım sənə saygı. Heç vaxt, heç vaxt. Əfsuslar olsun ki, bilmədən, öyrənmədən və ən azından əlini vicdanın üstünə
bir öncə qoy, ondan sonra bir insanı hansısa qınaq obyektinə çevir. Sözümü ona gətirmirəm, mən burdan yenə də deyirəm, mən heç vaxt tək olmamışam, olmayacağım da. İlk növbədə mənim gözəl Allahım, Rəbbim və mənim anam həmişə mənimlə bir yerdədir. Hər zaman. Ona görə də mən bir daha da demək istəyirəm, məni bu həyatda heç nə yıxa bilmədi. Heç nə də yıxmayacaq. Şükürlər olsun Allahıma. Bir qorxduğum şey var idi, onu da yaşadım. Bundan sonra heç bir şey məni bu həyatda qorxudur. Qorxduğum şeyin ikisini yaşamışam. Atam da rəhmətə getdi. Qardaşım da rəhmət. Allah nur içində yaşatsın. Ardı-ardı nə oldu? Bir dənə anam qalıb. O da yaşı çoxdur, çox narahatam. O elmə an olur ki, zəng vurur. Belə həyəcanın əsnasında ürəyim düşür yerə ki, nəsə olub buna. Heç nə də olmayacaq. Məncədə heç nə də olmayacaq. Allah Taala kimin bax valideynləri var. Anası, atası var. Onların hamısına can sağlığı var. Amin inşallah. Kimlər ki artıq bu həyatda yoxdur. Mənim də anam yoxdur. Ünvanın dəyişiblər Sayğan. Sadəcə ünvan dəyişiblər və gediblər. İnandırım sən ki, onlar gözəl yerdədirlər. Onların da məkanı zaten cənnət olacaq. Gözəldir inşallah. Məkanları da cənnət olsun. Bax, beləcə bir ətək tikə bilərsiniz. Özünüz, özəllərinizə və qızlarınızı sevindirə bilərsiniz. Xoşbəxt olmaq üçün mütləq gərək qapını elçi döysün canım. Amma ruh həm bəstəkarın yaşadığını yaşaya bilməz. Gəlin bir sir açım da. Deyirlər, canlı xudur. Valla canlı deyil. Canlı deyil. Biri dedi ki, mən gəlirəm, tanınım, gedim restorana da pul qazanım. Qrimdə məni əvəz edən ola bilməz. Sən heç də, sən dəyişətsən də canım. Mənə kriminal arzusu illərdə el arasında. Ver mənə zəhət olunca. Sən dəyişətsən. Buyur. Ətəyimiz belə deyək. Demək olar ki, hazırdır. Haradasa, hələ bu hissəsindən. Bu hissəsi nə olacaq?
Belə biz məni şeylər eləyəcək. Hə, belə biləcək arasında. Belə, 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 belə. Və belə bir şey olacaq. Bu əllə tikilib yoxsa maşınla görürük? Əllə, əllə. Bunda hamısı köklü tikib. Sonra təbii ki, yəni sizin hər birinizdə belə deyək, proqramın əvvəlində dediyimiz kimi bunu öz qızlarınız üçün beləcə tikə bilərsiniz. Buna görə nə lazımdır? Bel üçün olan rezin və artıq sizə bəlkə də nədəsə istifadə elədiyiniz lazım olmayan bax beləcə bu cür material. Hə, setka da ola bilər və ya da ki çit parça da ola bilər. Çit parça sadəcə düz olacaqdı ona görə. Amma bunun özündə bir bayram əhvalı. Gördünüz ki, heç nə tapmırsınız, pəncərənin setkasını çıxardırsınız və ondan bir dənə və həmən, həmən. Hə, həmən çox gözəl belə bir şeylər tikə bilərsiniz. Amma bir şeyi unutmayın ki, ən sonda, deməli, birinci olan materialla digərlərinin arasında, hər birinin arasında 10 santim fərq olmalıdır. Əgər bu, məsələn, 50-dirsə, ondan sonraki parçada olmalıdır 40, ondan sonradakində 30. Əgər bu bir dənə də qoysaydı, yəqin ki, bu hissədə artıq 20 olmalıydı. Bax, beləcə bir ətək tikə bilərsiniz. Özünüz, özəllərinizi və qızlarınızı sevindirə bilərsiniz. İndi bir ətəyi Ayşə xanımı bir dənə o tamamlasın, görək ora nə yapışdıracaq? Bax, qız atasının səsi gəldi. Buyur. Həmən. Məsələn, mənim qızım yoxdur deyənə, hər bir variantda mənim üçün xoşdur. Yəni, ora tikilsə də olar, tikilməsə də olar. Amma qız atası həmən. İnşallah, cahid evlənsin. İnşallah, onun toyunu görək. Mən inanıram ki, onun həyat yoldaşı mütləq şəkildə sənət ortanda yararlı, gözəl bir gəlin olacaq. İnşallah, bütün subayları xoşbəxt eləsin. Səhər-səhər, bax, belə gözəl sözlər işitmək lazımdır da. Gülür xanım, siz necə bəs? Ailə qurmuşsunuz mu? Mən yox. Nəcəb? Mən çox xoşbəxtəm. Yox, xoşbəxt ola bilərsin. Sadəcə indi elçilər... Xoşbəxt olmaq üçün mütləq gərək qafını elçi döysün, canım. Yox, adətən, yəni insanlar evlənir. Mən adətdən kənaram. Yox, bir deyək, mən də ailə həyatı qurmamışam. Mən də ailə həyatı qurmamışam. Qapıma gələndə olub getməmişim, çünki vaxtım olmayıb. Elə olub ki, hər yə gələcəklər, bizə gecikdim. Zapisim var idi, gecikdim deyən. Yəni, çatdıra bilmədim, dedim, ata, işim var, çatdıra bilməyəcəm, belə şeylər başımı bıraxır. Yəni, həqiqətən xoşbəxtəm. Nə yalan deyim, sakitdir, başım dincdir, problem yoxdur. Musiqi, özüm, tənhalığım, beynimdəki fikirlərim, xəyallarım, arzularım. Yəni, bundan artıq mən nə istəyə bilərəm həyatda? Ümumiyyətlə, problemlərdən qaçıram. Həyat gözəldir, qısa da gözəldir. Bilir, fanidir. Əlbəttə, etibarsız ola bilər. Sən dünyaya etibarsız olan az o dünya sənə etibarlı olarmı? Olmaz axı. Gülür xanım, siz özünüz istəmədiniz, yoxsa alınmadı? Zəhər-zəhər biraz negatif notlara istəmədim. Toxunum yox. Negatif deyək ki, onsu da olmuş olur, keçən keçib. Yəni ki, söhbət yox, amma aydını görüm, çox mənə maraqlanırsınız. Qonaqlarımla maraqlanmaq sevirəm. Deməli, mütləq şəkildə bəlbim. Deyir, evimə gələn qonaq bilməliyəm kimdir. Hə. Mən əfsuslar olsun ki, çox əfsuslar olsun və təbii ki, heç kimə inşallah ki, qismət olmasın. Amma bu da bir həyatın bir qanunudur ki, bir də görürsən, bəzən iki valideyn zaman gəlir, ayrı düşürlər. Və bundan ən çox stres çəkən kim olur? Uşaqlar. Bəli. Mən 9 yaşımda, yəni atasız qaldığım üçün bizim çox gözəl ailəmiz var idi, hədsiz doğrudan da, amma bir mərdim azarı axtarmaqla deyil, indi oldu, baş verdi, necəsə olduysa ayrı düşdük və mən o gündən bugünə o xoşbəxt ailədə böyüdüyüm bir uşaq kimi bu baş verənləri gördükdə, elə belə deyək də, onda da ən ağır xəstəliyi mən onda tapmışdım. Stres keçirtmişdim. Çünki mən atamla nəfəs alırdım. Mən hətta daş gəlib deyirdim, biz Rusiyada yaşayırdıq. Yəni, o mənim üçün bir ideal idi. Və vaxt zaman belə gəldi ki, biz ayrı düşməli olduq və bu mənim həyatımda elə bir iz qoydu ki, ilk növbədə mənim dediyim söz oldu ki, mən heç vaxt ailə qurmayacaq. Atanızla ümumiyyətlə əlaqəniz kəsildi, yoxsa? Demək olar ki, bəli, həm. Çox dərdən getmək istəmirəm. Çünki adətən valideynlər ayrıla bilərlər, amma şərt deyil ki, uşaqla əlaqə kəsilsin. Amma hamı eyni olmur da. Kəsildi, kəsildi və məhz elə bax bu məni, həmən bu hadisə belə bir stresə salıb və məni elə bir fikrə gətirdi ki, mən o cürə, yəni
necə deyim sizə, bir çox xoşbəxt bir ailənin içində böyüyəsən də və birdən-birə hər şey uçurum oldu da, yəni ki, birdən-birə hər şey bitdi və mənim ilk elə dediyim ondur ki, yəni qadın zamuşuna heç vaxt ailə qurmayacağam. Və inanırsınız, onu o qədər özümdə formalaşdırdım ki, bir də gördüm ki, uşa böyümüşəm, uşa məktəb də bitib, yəni lisey texnikumu da bitirmişəm, uşa artıq işləyirəm, pul qazanıram və o qədər mən işə özümü həsr etdim, etdim. Və belə gəldi, çıxdı ki, öz xoşbəxtliyimi, deyir, posli sarakalıdır. 40 yaşımdan sonra qovuşdum xoşbəxtliyimi. Bəli, çox xoşbəxtliyim, maşallah. Deyir, gecə olsun, yo, güc olsun. Bəli. Mən 40-da keçdim, dəxil olmadı. Amma hər yaşda ola bilir, yəni. Əsas odur ki, əlbəttə istərdin hər şey zamanında. Yenə də o heç nədən əmin olmaq olmaz ki, bu yaşımda mən artıq xoşbəxtəm və bu əbədi və s. və ilaxır. Hər bir şeyin bir sonu, hər zaman sonu var, təbii ki. Və ona görə də əsas bilirsiniz nədir, yenə də deyirəm, bu həyatda mən ən qorxduğum bir hadisə mənim başıma gəldi və mən bugün ayaq üstəyəm, Allahıma çox şükürlər olsun. Ona görə də bu günlərim ailə qurdum, ya heç qurmadım, ya ailə qurmadan indi kiməsə rast gəldim bu həyatda və xoşbəxtəm, sabahlarım, bu xoşbəxtçiliyimin də bir sonu olacaq, evlad sahibi olmamışam deyə mən heç bir zaman Allahıma şükür etməyi unutmuram. Niyə? Çünki hər zaman deyirəm, mənə verdiklərinə də şükür, verməliyinə də şükür, verib aldığına da şükür edirəm. Bəlkə verəcədi pis olacaqdı sənə. Belə onun, yəni... Hədə onu demək istəyir görə, də. Hə. Ona görə də... Ona görə də... Yaşayaq, yaradaq deyə, gülək, əylənək. Məncə də. Yəni... Sevək, yaradaq. Məncə. Arzu deyir ki, indi təbii ki, Arzunun heç vaxt vaxtı olmayıbdır deyə. Nə ev işində, nə məsələn, mən Arzunu təsəvvür eləmirəm ki, məsələn, da ki, pilisos duyur, tostoranla evin tozlarını... O palisosu götürsən, oy. Tostoranla tozları götürsün. Tostoran nədir? Süpürgəyle anam ev süpürtdürüm mənə. Sonra paltar ütüləmək. Paltarı da ütülətdirim. Qab yumaq, qabı özü yiyib, yeməkləri özü pişirib. Pəncərə silmək. Pəncərə yox, mamam qoymamışsın. Mən çox üzr istəyirəm, Arzunun studiyasında olmuşsan. Orada olan səliqə, səhman artıq ondan... Çox təmizkaram mən. Arzu təmizkaram. Mən simetri xəstəsiyəm həm də. Simetriya xəstəsində meyilliyim var mənim. Hər bir şey olduğu yerdə dəqiq deyəm. Bilirəm, studiyasından gələndə dir ayaqqabılarınızı soyun. Ona görə mən Arzunun studiyasından gələndə çalışıram, elə bir şey giyirim ki, rahat olsun. Ya da qapıda özünü atıb divanınızı. Ya da ki, qapının ağzına biləm, Allah haqqım, mən o tərəfə keçməyəcəm, elə buradan otururam. Xanımın yaralı yeri. Hə, yaralı yeri. O deyən kimi ürəyim atılır. O məndə müştərilərdə olur. Simetriya. Dururlar güzgün qabanda, o dəqiq gözlər. O necə də eləyir? Deyirəm, güzgün qabanda dayalım, nə eləyirəm? Yox, deyir ki, paltarını, məsələn də paltar tikdirib, həmin dəqiqə burada bir santim əyriliyi var, burada bir şey var. Var. Mən hətta fikir verirsiniz ki, ifa eləyəndə də dəqiqədə bilməsəm üstün başımı düzəldirəm. Bu məndən asılı olan bir şey deyil. Özə yemək də pişirə bilirəm, Sayqa. Evdə süpürə bilirəm. Ev təmizləyə də bilirəm. Sadəcə vaxtın yoxdur. Vaxtım yoxdur. Mənim anam elə olurdu ki, qoyub gedirdi, məktəbdə zavuz işləyirdi. Gedirdi, saat məsələn, birə qədər özümdə götürürdüm, raşot kimi, anam gələnə kimi süpürürdüm, silirdim. Mən o qədər titiz bir insan idim ki, lüstünün arasını bax belə-belə dənə-dənə silirdim ki, mama gələndə. Hər dəfə dedim, mama necədir, mama dedi, ay qız, az sil bunları, day. Çünki o qədər paraşokla, o qədər elə bilir ki, arasında bir damcı toz görəndə öcə mən o dəli olurdum ki, orada niyədir yanıb. Sonra onu anam özü uzaqlaşdı, dedi ki, sən iş görmə, hələ ki görmə. Biraz studiya ki düzəldi, elədi, indi də studiyada o təmizliyi çalışıram, saxlayayım. Studiyada görmüşəm. Bayaq Orxanla gəlməmişdən qabaq studiyanı dedim, yığışdırmamış, çıxma olmaz. Məsələn, hər şey, tam səliqəyə saldım, mümkün deyil. Mən alan ya sevinəcək, ya da batacaq. Sizin əminə. Zəhmət olmasa Orxana verərdin. Yox, bir dəqiqə lazım deyil, bunu verirəm. Buyur. Orxan, neçə yaşın var? Mən 33 yaşım var. Və Bakıda böyümsən? Bəli, Bayılda yaşayıram. Şəhərdə doğmuşam. Və musiqi məktəbi səndə belə alınmadı. Ondan sonra çalışdın, işlədin. Və birdən-birə
birdən-birə olmur təbii ki musiqiyə gəlmək, hissə-hissə alınır. İndi bu yəni ki dönüşü hansı anda qərar verdin ki, yox mən yavaş-yavaş getməliyəm, işləməliyəm, yoxsa hardasa biraz-biraz məşq eləyirdin, ya hansısa müəllimin yanına gedirdin? Sayqa xanım, dediniz, indi mən sizə sözünüzə cavablandırım. Başdır. Mən 5 il, 6 il bundan qabaq bu həvəsim bir daha da oyanmışdı məndə. İstəyirdim musiqi. Mən siz necə? Mən musiqiyə əvvəl gündən mən həvəsim olub mənim. Uşaqlıqdan. Mən musiqiyə də valideynim qoyub məni. Tara getdim, onda həmin dediyim kimi müəllimədən qorxduğuma görə. Sonra. Getdim amma davam eləmədim. Davam eləmədim. 5-6 il bundan qabaq beynimə düşdü ki, məqsəd qoymuşdum ki, mən musiqiçi olmaq istəyirəm, mahnı oxumaq istəyirəm. Bəs digər müğənnilər kimi, Röya kimi, Aygün Kazımova kimi, Talib Talih kimi müğənnilər olmaq istəyirəm. Həvəsim çox idi. İndi Orxan canım gözüm, sən kişi müğənnilərdən başla, Talib Talih. Mən müğənnilər xanıma görə nəzər almadım. Ümumi müğənnilər nəzər aldı deyirəm Aygün. Ulduz olmaq istəyirsən, popüler olmaq istəyirsən. Ümumi müğənnilərə görə. Mən orada xanımı Orxan, səncə sən ulduz ola bilərsən? Mən onu, bəli, düzdür, biraz gecikmişəm, amma 6 il bundan qabağı gərək onu eləyərdim. Bundan düşərdim. Sonra ola bilərsən? Allah böyüdür. Yəni yaşa görə... İnanırsan da, yaşa yəni. Görə deyirsənsə, Orxan, yaşa görə deyirsənsə gecikməmişsən. Gecikməmişəm. Yaşa görə deyirsənsə, 33 yaş hələ nədir ki, hələ cəmat elə indi başlayır o qalara. Yox, məsələn, elə səhv var ki... Həvəsim çoxdur, Sayqa xanım. İstedad əsas olmalıdır. Sadəcə, məsələn, mahnılar var, artıq təqdim eləmişsən mi? Tamaşaçılar dinləyib mi? Sosial şəbəkələrdə var. YouTube-da bir mahnısı var. Bir dənə mahnım var. Var, klip çəkilir bu həftə. Bu həftə o ikinci mahnısı. Necə qarşılandı məsələn dinləyicilər tərəfindən? Baxışlarım çoxdur. Baxışlarım çoxdur, baxışlarım. Amma ikinci mahnı inşallah kliplə olacaq. Allah arzu bacıma da dərin təşəkkürümü bildirirəm. Hər şey onun dəstəyi, hədsiz mənə çox dəstək eləyir. O da mən qorxuda bir sir açım. İndi Orxan çox şey danışa bilmir, amma mən deyəcəm o şey. Anası baxır, izləyir bizi indi, salamlayıram onu. Mən evə salamlayırız. Salamlayıram. Anası elə bilir ki, pis çıxmasın, bir qardaş kimi, bir necə deyim, dayaq kimi mənə tapışırıb ki, Orxandan müğayət ol. Orxan çox saf uşaqdır. Həm də ki, anasında bir balaca problemlər var. Mən tək oğluyam mən. Sevinsin deyən, biz istəyirik ki, mahnılarını ifa eləsin, anası görsün, sevinsin. Çalışır, vuruşur, çox çalışır, vuruşur. Mən də ona yardım edirəm. İnşallah görək də yaxşı olar. İnşallah hər bir ana öz övladını xoşbaxt görmək istəyir. Və burdan da Orxanın anasını və digər bütün anaları salamlayırıq. Və Ayşə xanım artıq bitirdi, son toxunuşu da etdi. Gəl baxın, buyur, bir qız atası olar. Qız atası. Aha, bax belə bir kəmər hissədə bəzək də vurdu. Bu artıq tamamlandı, hə? Tamamən tamamlandı. Ayşə xanımın dizayn verdiyi. Ayşə xanım, bunun içinə nəsə bir parça falan salmağı düşünmürsünüz? Niyə? Bir qız atası evimizə olaraq. Gəlin, gəlin. Qız atası olaraq. Hər şey olaraq. Gördür burada. Nə olacaq ki? Evimizə gəlin, gəlin. Nəyə lazım, nəyə gəlin? Məncə olmalıdır axı, yox. Olmur belə paltarların altında. Laf qısqanc qız atalarından, deyə bu. Fariz elə də. Bəh, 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 bəh. Laf qısqanc deyəndə ki, bir, nə deyirlər, bir adət var, ənənə var, bir... Xoş niyyətli insan gəlir, dərə-dərə-dərə-dərə. Vağzalı qalıb, vağzalı mən ifa eləyəcəm. Sən qızıma geyindirə bilərik. Böyüyəndə də, bu hələ çox böyüdü onun üçün. Astarsız olmasa. Oy Allah, Farizin övladı olsa necə əsəcək. Allah saxlasın, qardaşım. Sən Allah, bunu maşında ki, tikəcəksən, bunun altına bir astar qoy, xahiş edirəm. Və mən səndən icazə alıram ki, bunu verim qız atasına. Yaxşı? Hə, yaxşı. Hə, yaxşı. Astar sözünə işləndə sözü, hə, yaxşı. Təşəkkür edirəm, əzizim Ayşə, minnətdarım. Çünki sən hər dəfə hansısa belə maraqlı-maraqlı əl işləri ilə gəlirsən. Amma həqiqətən də o əl işləri olmalıdır ki, orada sizin hər biriniz o işi evdə də görə biləsiniz. Çünki bunlar o işlərdir ki, bunu rahatlıqla evdə görə bilərsiniz. Hətta heç əgər belə deyək də tikiş maşınınız yoxdursa belə, bunu görürsünüz ki, əldə tikilib və çox da rahat, sıx tikisəniz, heç buna ehtiyac da olmayacaq.
Və növbəti dəfə görək nələrlə gələcəksən. İnşallah onu təbii ki, hə? Gələn dəfə kostyum şalvarla gəl. Hə, ən yaxşısı əlbəttə ki, növbəti dəfə gələndə baxaq görə daha nələr olacaq. Eyni zamanda mən qeyd eləmək istəyirəm ki, dəyərli tamaşaçılarımız, dəyərlilərimiz, əzizlərimiz, xanımlar və bəylər, əgər bizim bax buradakı gördüyünüz əl işləri ki var, hamısı bax elə sizin kimi tamaşaçılardır gəlirlər bura və burada kiçik bir ustad dərsi də keçirlər. Çünki elə xanımlarımız var, qızlarımız var ki, onlar gedə bilmirlər, öyrənə bilmirlər, çalışa bilmirlər. Məsələn, elə iş var ki, deyir, təhsilim yoxdur, bilmirəm harada çalışım. Amma bəlkə də nə isə baxıb iş görsə, əl işi ilə təbii ki, öz brendini də yarada bilər, markasını yarada bilər və bununla həm ailəyə qatqısı, özü öz ayağı üstə qalxa bilər. Mənim ən əsəbləşdiyim, məni özümdən çıxartan söz, işsizəm və iki uşağım var, bunlara kim baxacaq? Heç kim baxmayacaq, sən özün baxacaqsan. Bir əl işi ilə məşğul olub, onların satışı ilə məşğul olub və sən baxacaqsan. Bu asan deyil. Həyatda yaşamaq da asan deyil. Amma ağlamaq lazım deyil. Mənə gəlir ki, Azərbaycan xanımlarına da bu heç yaraşmır və heç bundan da uzaqdılar. Və nə gözəl ki, uzaqdılar. Ona görə də kimin bacarıqlı, hansısa bir əl işi varsa, əlaqə saxlasın 050-455-0155. Bu telefon nömrənin WhatsApp-ı yoxdur. Çünki çox yazırlar, bir də görsən ki, cavab verə bilmirik. Ona görə yalnız zəngdir. Zəng eləyin, o şəxslər zəng eləsin ki, onlar bax bura gəlmək istəyir, burada öz işlərini təqdim eləmək istəyir, onların burada sərgisini yaradırıq, öz işlərini tamaşaçılara təqdim eləmək istəyirsə, onu edirik və kiçik bir ustad dərsi də keçə bilərlər və yaxud da ki, Instagram səhifələrində yaza bilərlər. Fariz İlyas, Farizin səhifəsidir və yaxud da ki, məndə Sayqı Cahid. Yəni, bu qədər bəsit. Bu qədər sadə bir yolla. Bəli. Önəm daşıyan odur ki, gələsiniz. Ayşə xanım, bax burada bizim artıq qalmış parçalarımızdan belə deyə də tüllər qalıb da, hə? Bunlardan siz güllər və s. yaxalıq üçün nələrsə hazırlaya bilərsiniz, heyif olmasın. Məsələn, uşağım... Mikrofon. Sayqı xanım üçün. Mən həmkarımı düşünürəm hər an. Hazır qədər. Bax, mən əslində artıq bundan bir gül elədim. Bax, bunu birdən belə sarısa. Çünki sən güllərimi uşaqlara hədiyə elədin uşaqlar günündə. Olsun da. Sən artıq yaxalıq güllərin qalmayıb. Sənə yenə yenilərini eləmək lazımdır. Və yaxud ki, yenə də uşaqlar qonaq gələ bilər bizə. Bizə yenə uşaqlar gələ bilər qonaq. Bax, bunu belə bir şey eləyib. Hazır qədər platiyasını qaymaq. Eləyə bilərsiniz. Mikrofonu yaxın tut, görmə nə deyirsən səndə, Ayşə. Danışın görək. Hazır qara platyasını başa düşdüm, sonrası bilmədi nə deyir. Hə, yaxın tutun. Hə. Belə edeyim, onun üstünə qoymağı deyədim. Hə, eləmək olar yəni bunları belə gül kimi? Olar. Necəsə belə tikib, yapışdırıb, ya kleylə və s. Belə çoxlu-çoxlu düzüb, üst-üstə qoyub. Qəşəng olar. Yəni belə də rəng-bərəng, sarı, ağ, belə bu rəng. Artıq qalan parçalardır da hazır. Belə-belə, elə-elə, hamısını bir yerə yığacam mən bunlardır ya. Yox, ayrı-ayrı paltarlarla taxacaqsan sən. Yox, elə hamısını bir yerə yığacam. Belə. Nə qəşəy oldu. Hə. Gələndə və gələndə bunların hər birindən bir dənə də gül gətirərsən. Çünki yaxalıq gülləri qalmayıb, Sayqı xanım, sizə sifariş veririk ki, hazırlayasınız. Onu bir sən necə eləyirlər, belə eləyirlər də yəqin ki. Belə-belə büzüb. Bu cür yığılır. Onu kleylə yəqin yapışdırmaq lazımdır, hə, bir-birinə? Yox. Bunlar belə bir... Heç kleylə ehtiyac yoxdur. İynə sapla bir-birinin üstündən belə keçirdirsən, mən... Hə, keçirdin və salam. İllərin dərzisi kimi deyirəm bunu. Oradan illərin dərzisi. Canım, mən gecə ilə sapaşki dikmişəm özümə. Bu qədər də yoxdur. Yəni, hə. Mənim şahidlərim var. Mən şahidəm. Mənim əl işlərimə, mən ümumiyyətlə bu arada, yəni həqiqətən doğrudandır, mən sapaşki tikmişəm gecə ilə. Mən səhnə paltarları üzümə tikmişəm ki, sabahlarım qəfildən zəng gəlib ki, məsələn, sabahlarım toydur, məsəl üçün, oraya istəyiblər səni. Fikirləşmişəm ki, məsəl üçün, nə qeyinim də, elə bir şey qeyinim ki, maraqlı olsun. Gecə ilə, mənə deyilər ki, ayol, sən ardın, elə bir ki, bir dənə paltar alıram, onun başına 10 min dənə oyun açıram. Bir paltardan 50 min dənə paltar eləyirəm, hə. Ona görə də, yəni ki, bu qabiliyyət də məndə var. Sayqı bunu bilir, yaxşı bilir, elə arzunun üzdə.
Bu arada dəfələrlə ben... görmüşüz, stilistikasını çox gözəl. Hətta mən sizə bir şey deyim, bir neçə dəfə olub biz mağazaya gedirik. Deməli necə mağazaya gedirik? Fərqi yoxdur da giririk mağazaların birinə. Baxırıq ki, məsələn burada yazılıb endirimdə hansı bir şey köynək. Tamam, baxdıq. Yaxşıdır, aldıq, qoyduq qırağa. Mən nə aldım? Şərf aldım. Şərf almışdım, bir də qəşəng ayaqqabı almışdınız və hə, ayaqqabını heç onu tədiyə üçün almışdım, onu verdim. Amma şərf almışdım, belə xətlərini aşağı saçaqlı. Onu da aldıq, qoyduq qırağa. Yeri gəlmişkən o şərfi, bax burada, bizim bu proqramımızda, deməli, kofta kimi, jaket kimi... Pareo kimi. Hə, jaket kimi onu kəsdik. Yanlarını tikdik, sən idin, yox, başqa bir modelyer dizayner idi, yoxsa sən idin, pencək kimi bir şey tikdik aslında. Pareo kimi ilə belənçdən. Hə, sağ ol, bu hissələrindən belə. Biz daşı onu səndən orada alan vaxtı danışdıq, kim bunu pareo eləyərsən bunu. Belə bir şey eləmək. Deməli, biz belə-belə şeyləri alırıq, yəni heç adiyyatı yoxdur, aldıq, ondan sonra ondan başqa nəsə yaradır. Ya tunika, ya pareo, ya nəsə. O qədər şərflərdən özümə koftalar tikmişəm ki, giymişəm, heç kim başa düşmür ki, bu şərf olub. Boş ketalar, düzürdüm. Məsəl üçün də. Alırdım boş ketaları, düzürdüm qaşlar, zatların o limitdə. Sən vaxtın olurdu, ora qaş düzməyə. Dönürdüm ayqqabıları, bax belə bəzənlər üçün. Hətta Niyam Salaminin bir klipində, biz elə bir ki, getmişdik ora, mən qrim eləyəcəkdim onu. Onun bir klipində elə bir obraz yaratmışdım ki, saqqalı bütün parıltı, qaşlar parıltı və s. dedim, burada nəsə bir aksesuar çatmır. Mən də açki tapmışdım gözümə həmən günüsü. Öz açkimdən 5 dəqiqənin içində atmışdım aksesuarlar 1-2 dənə. Tikanlı belənçdən açki düzəltdim. Hamı belə qaldı ki, bu haradan, haçan gətirdin sən? Dedim, elə indi bu dəqiqə gözümdən çıxardı, düzəltmişəm. Tak bunu ki, gəşəkdirsən. Həmşə, əgər mən gedirəmsə bu işlə bağlı, bütün mənim materiallarım bəli mənim üzərimdə olur. Arzu xanım. Sizdən daha bir ifa eşitə bilərik. Sağlığında eşitək də. Arzu eksklusivdən. Ay, maşallah. Mən bir şey deyim, Arzu belə proqrama gələndə dincəlir. Bəli. Dərdə bu dərman eyləsin ki, fırlanır dünya dəli kimi. Aparır sevdiklərimizi, itirir bax izlərimizi. Kimisi dünyaya göz açır, Güneş tək işıq olub saçır Kimisi gözləmədiyi an Ömrü dayanır bitir zaman Dərdə bu dərman eyləsin ki Fırlanır dünya dəli kimi Aparır sevdiklərimizi İtirir bax izlərimizi Kimisi dünyaya göz açır Güneş tək işıq olub saçır Kimisi gözləmədiyi an Ömrü dayanır bitir zaman İnsana dəyər verin sağlığında Yada salmayın tək qocalığında Onsuz da gün gələcək biz hamımız Köçüb gedirik qalacaq adımız İnsana dəyər verin sağlığında Yada salmayın tək qocalığında Onsuz da gün gələcək biz hamımız Köçüb gedirik qalacaq adımız
derman neylesin ki? Fırlanır dünya deli kimi. Aparır sevdiklerimizi, itirir bak izlerimizi. Kimisi dünyaya göz açır, güneştek ışık olup saçır. Kimisi gözlemediği an, ömrü dayanır bitir zaman. Can, söz musik özümə məxsusdur, mahnın adı sağlığında. Yəni mövzu odur ki, sağlığında dəyər vermək lazımdır insana. Bəli. Sizi düşündürdü, apardı sizi bir balaca. Hara aparacaq? Nə bilim? Yo, deyir, qocalıqda belə dəyər vermək lazımdır. Olur ev valideynlərini atıb gedənlər, dəyərini bilməyənlər. Nəsə, sağ olsun bizdən, deyək güləşənlərə, əylənək. Çıxandan sonra döyəcəksən məni, yoxsa indi döyəcəksən? Yox, yox, yaxşı, yaxşı. Yox, o gülməkdə böyük bir məna var idi, o gülməkdə bir məna var. Gözüm su içmir, nəsə. Bəli, Arzu, amma siz belə gənclərlə yanaşı, həm də kifayət qədər səhnə təcrübəsi olan populyar sənətçilərlə də çalışırsınız. Mən gördüm, Nasperi xanımla sizin paylaşmanız var idi və başqaları da var idi. İstəyərdim elə bir-bir bunlardan danışaq. Nasperi xanımla yeni bir mahnı aranjmanı. Nasperi xanım Dostaliyevanı. Buradan salamlayıram. Çox gözəl insandır. Bəli, çox sevirəm. Siz sevirsiniz, mən bir başqa cür, mən uşaqlığımdan onu sevirəm. Biz də uşaqlığımızda sevirəm. Mənim yaşım elədir ki, uşaqlıqdan çox gəlir çıxırdı. Siz hələ bir bilsə, siz mənim valideynlərimdən soruşun. Mən konsertlərdə necə həsrətlə Nasperi xanımı çıxırdım. Əqədəm də onu deyə bilərəm ki, Paris. Oxuduğu kim necə ki zapislərində var ki, ifa edirdi, biz dinləyirdik, zapisdə də elədi. O insan doğrudan da həqiqətən istedadlıdır. O qədər istedadlı xanımı və nəfəsi, yəni notları xarici vursun, yəni əsə başqa bir problem olsun, yox. Girdi, mahnını bir dəfə dinləyir, hə, qızım burada filan filan çox rahat, çox səliqəli, keşkəli hamısı Nasperi xanım kimi olsun, mən rahat oturum işləyim. Nasperi xanım üçün Dildara xanım bir mahnı yazıb. Dildara Eyyubova. Salamlayırıq buradan Dildara xanımı da. Mən də onu salamlayıram. Aranjmanını mən eləyirəm. Nasperi xanıma dedim ki, Nasperi xanım bir mahnı da mənə dedi baş üstə. Hazırı gəlim oxuyum. Konsert idi ayın 4-ü, səhv eləmirəmsə, konsert olmalıydı. Və başı qatışıq idi. Dedi ki, konserti bir dənə, Deli xanım da dedi ki, konserti yola versin ki, rahatçılıqla. Çünki musiqi elə bir şeydir, zapis elə bir şeydir ki, o tələm-tələsi olan, dedim, yeni mahnıdırsa əlaxsus, onun üzərində işləmək lazımdır. İnşallah, yox, Nasperi xanımı öpürəm. Mən sizi çox istəyirəm. Bir daha deyək, sabahınız xeyir olsun, səhər dəmi davam edir. Mən bir şey soruşum, çünki bir də görürsən ki, deyirlər ki, məsələn, filan bəstəkar çox gözəl mahnılar yazır. Çox gözəl mahnılar zatən bəstəkarda, aranjmançıda yazdığı mahnılar bir-birinə biraz bənzərliyi var. Ritmdən bilirsən ki, məsələn, bu kimdir ifa edir, bu mahnının bəstəkarı. Bu, məsələn, ta ki, Oktay Kazım idi mi, nə biləyəm, Əlifər Tağıyev idi mi? Əlifər Tağıyev idi və yaxud da ki, deyirsən ki, Eldar Mansurov abı havasıdır. Məndə necə? Səndə də bilinir, səndə ki, o ritimlər ki var və o ilk ritimlərdən bilinir. Amma aralarında bir də görsən ki, daha parlaq olan olur. Tamam, başqa bir jan. Bu, müğənni ilə də asılı olur, PR ilə deyil, müğənninin ifasına görə. Qətiyyən yox. Qətiyyən yox, mən bu yaxınlarda bir proyekt işlədim Ömür xanım üçün. O şans olur bir də görsək ki, oturur səsinin üstünə, elə bir ki, onun üçün. Yox, yox, elə bir şey oldu ki, ideya verdim və dedim ki, bunu eləyək. Mən onu istədiyim tərzdə oxturdum, tamam başqa bir tərzdə oxturdum. O, bəstəkarın özündən asıldı. Müğənnim mənimsələdə bilər, boğazları, xırdalıqları minizmalara verə bilər. Amma ruhən bəstəkarın yaşadığını yaşaya bilməz. Məsələn, Mənzurə xanımın davulçu mahnısı var idi. O başqadır, Əlikram müəllimə verdiyim başqadır, Emma Ələkbərzadəyə verdiyim tam ayrı-ayrı janrlardır. Emma Ələkbərzadədə tamamilə başqa bir aləmdir. Yəni, o mənim daxili aləmimdə olan narahatçılıqdan, sevgidən, itkidən, xoşbəxtçilikdən, mən tez-tez dəyişən insanım. Ruh halım dəyişəndə də mahnılarım dəyişir. Mən də ki, Allah göstərməsin, hər gün ruh dəyişkinliyi var. Mən də bir gün belə, yəni bir gün elə. Mən əqrəb. Ekizlər deyiləm, narahat olma. Can, canilin üzündə yazılıb, ekizlərsən, axır qəmin olsun, heç nə deyiləm. Zarafat eləm, əlbəttə ki, bunu ciddiyə almayın. Astroloji proqnozlar da verir, artıq hər dəmdən çox mantralar. Onun vaxtı var. Onun vaxtı var, o gələn verişlərdə. Ruh halım.
Çox dəyişkəndir mənim. Bir gün beləyəm, bir gün eləyəm. Amma bir də könlümdən gedən müğənnini başqa cür simada görmək istəyirəm, başqa tərzdə görmək istəyirəm. Melizmalarını başqa görmək istəyirəm. Səs temirini başqa, onu da dəyişirəm. Olur. Onu başqa cür oxudururam. Deyirəm, o boğazlar mənə lazım deyil. O səs temiri, o sıxma səs temirin lazım deyil. Tamamilə başqa bir şey üzə çıxardıram. Məsələn, son illərdə daha çox populyardır artıq coverların hazırlanması. Cover, hə. Coverlər hazırlayırsan mı? 100 ildə bir dəfə. Coverə vaxtımı itirməyi sevmirəm. Cover bilsən ya da ya piyanlədə ifa eləyirsən, oxuyur müğənni, səsini düzəldirsən, gəlin bir sir açım da. Deyiləri canlı oxudur, valla canlı deyil. Canlı deyil. Necə yazılır? Piyanədə ifa eləyirəm və yaxud da kitara da ifa eləyirsən. Yazılır birinci kitara, sonra oturur piyanəni ifa eləyirəm. Oturur yanımda, zapsi oxuyur. Oxuyandan sonra mən onun üstündə iki gün əlləşirəm. Svidin eləyirəm. Səsə notu 30 dururam, ritmi 30 dururam. Bir dənə xariz not olmamalıdır, sürüşkən bir səs olmalıdır. Hamısı yeri-yerində, onun mix mastering elə, mix mastering nədir? Elə bir maşın almışsınız, artıq təkərlərini taxırsınız, belə müqayisə edeyim. O bitdikdən sonra gəlirlər bir dənə mikrofonu belə qoyurlar və başlayırlar ifa eləməyə. Bir dənə də çəkirlər, altında baxırsan 3 milyon, 5 milyon canlı yaradı bəyə, səs restoranı bəyə, qolu qoruyub orada. Onu düşünən yoxdur. Əslində belədir. Canlı ifa olar bilirsiniz, cover necə olar? Həqiqətən də şur mikrofonu, bax belə bir mikrofon. O akustikdir. Akustik mikrofon. Hə. Lan, amma cover deyəndə belə bir məqam da var da. Canlı məsələn... dinləyim də səni, nə var ki burada? Belə bir şey ola bilər ki, məsələn, köhnən sevilən bizim mahnılarımızı yeni aranjmanı fərqlə. Gözlərəm səni. Mən onu aranjman eləmişdim yeni tərzdə, Oktay Kazımın mahnısıdır. Sənin verilişində də ifa eləmişdi. Mən özümü ifa elədim. Yeni tərzdə. Yeni tərzdə bu yaxınlarda bir Yusuf müəllimin mahnısı vardı. Yavaş yeri, yavaş. Onu mən deep house elədim, Ömür xanıma verdim, ona klip də çəkdi. Yəni, demək... Onun nə cür deyib bağlıca? Bax, vaxtın olanda onu sadəcə olaraq bir dənə dinləyərsən. Çox maraqlı gəldi mənə. Bir dənə baxarsan və deyərsən fikrimi, həqiqətən. Onu o şey sıvasımı deyirlərdi. Yəni, 6-8-i mən necə o ritmə salmışam. Dinləyərsən, baxarsan, heç bir dəyişikliyi də musiqiyə körramadan, yəni musiqinin ladından çıxmadan onu eləmişəm. Maraqlıdır. Maraqlıdırsa, bir dənə izləyərsən, mən axşam WhatsApp-da yazarsan. Nə var ki? Yəni, aldanmayın coverlərə. Canlı ifa eləyəm. Mən üçün problem deyil. Mən üçün bir dənə piyanla verim, burada bir dəqiqə canlı ifa eləyim. Belə də oxuyum. Mən gecə saat 3-də də oyatsam məni, mən canlı ifa eləyəcəm. Gəlirlər zapsa, bu günün səsim yerində deyil, arzu güya. Biraz keçir. Bunu xəstə edim neçə vaxtda bu qutarın da bunu. Nə öyrənmirsiniz, nə sözlərini öyrənmirsiniz, nə əzbərləmirsiniz. Heç olmasa yanıma gələn sözləri əzbərləyin ki, hansı mahnını oxuyacaqsınız. Valla utanıram hərdən. Musiqini ucuzlaşdırmayın ki, gedim. Bax bir sözüm, iki tip müğənni var. Mən gəlirəm, tanınam, seviləm. Seviləm. Biri də deyir ki, mən gəlirəm, tanınım, gedim restoranda da pul qazanım. O mürdə, artıq ucu, o müğənnilikdən çıxır. Ucu musiqidən çıxır, müğənnilikdən yox, musiqidən. Bəli. Mənim bu sözlərimə görə kimsə güllələsə səhər, hamısı saygı elədi görə. Hə, ev yox, mən açıq danışıram. Açıq danışıram. Deyirlər, səhnəmizi tanınan müğənnisi tanınır, amma sevilmir. Amma deyirlər, səhnəmizin sevilən müğənnisi həqiqətən də sevilir. O insanın adı gələndə sevilir, gözlər gülür, ürək gülür ki, görümün oxuyacaq, bir dənə dinləyim onu. Yalandan gidib sizlərə, mən çıxanda hamını paralic vururam, bilmirəm nə məsələdir. Yox, sənin səs temirin danışanda belə artıq bilinir ki, o temir sənə anadan gəlməsən, sən oxşatmırsan. Sən hələ indi bunu başa düşdün, jüstü veriş qutarır canım. Yox, Aygün səsini oxşuyur. Hə, gül ruh. Aygün səsini oxşuyur. Sağ ol. Aygün xanım da xəbərimiz yoxdur. Sabahın xeyir, aç gözlərini. Neysə. Mən də oxuyaram, abdur. İnşallah oxuyarsan, ifa eləyərsən. Gülruh xanım, siz nə bürcüsünüz? Oy, anakonda. Elə bürcə yox da xoğ. Buğa olar. İkinci ayda dünyaya gələcəm. Buğa olar. Buğa bürcəyəm mən, buğa. Buğa bürcəyəm və nə yaxşı ki, düz deyə, biraz da astroloji momentlərlə mən elə də ümumiyyətlə heç nəyə fanatistik yanaşmıram. Heç nəyə və heç kimsəyə.
Amma momentlər var ki, orada istər-istəməz oxuyursan da, hansısa məsəl üçün... Bəli, zaten astrologiya çox geniş bir sahədir. Yəni, bizə bura astrologlar təhsil gəlirlər və orada təkcə bürcünlə analiz eləmək mümkün deyil. Onun yüksələni var, ay bürcü var, gün bürcü var. Yüksələnim əqrəbdir. Hə, bu ən çox da deyirlər ki, yüksələnə baxmaq lazımdır. Yüksələnim elə məndə də əqrəbdir. Özüm dördüncü evə düşürəm də, yəni orada evlər var. Yəni, başa düşə bilməmişəm o yüksələn məsələsində məsələdir. Yəni, sizin xarakteri xüsusiyyətləriniz, çöldə necə görünürsünüz, münasibətiniz və s. o yüksələndir. Mən necə çöldəyəm, elə də evdəyəm, evdə necəyəm, çöldəyəm. Hə, mən davranışınız və s. Hə, mən ümumiyyətlə insanlarla istər davranışı, istər özüm özümlə, istər həyatımda olan prinsiplarıma heç bir zaman xəyanət etməmişəm. Ona görə də, hə, ona görə də məni heç kim deyə bilməz ki, nə nərim başqa. Hamı kimi deyinsə. Sən, hə, ay səv, hə. Necə varam canım, elə-eləyəm. Taksda, yəni, proşu lübit incalıqca. Bir də mahnı yazın da, Arzu xanım, necə varamsa eləyəm. Elə bir fason bir mahnı yazmışdım o vaxt. Prosta elə bir insana vermişdim ki, heyf ki vermişdim də mahnı oxudu. Nəysə, elə ona yaxın bir sözlər var idi. Getsin qayıtmasın. Başqa sualın varmı? Mənim, hə, başqa sualım var. Səhərdə gözüylə baxır ki, nə sual verim ki, qalma qalsın. Yox, qalma, yox, bizdə səhərdə. Bizim veriliş zətən qalma qalı verilmişdir. Orada, meyirbansız. Heç bir qalmaqal yaratmaq istəmirik və qalmaqal da yaratmırıq. Baxmayaraq ki, çox qəribədir ki, tamaşaçıların çox zaman indi belə bir də göz proqramdan sonra haradasa mənlə qarşılaşanda deyirlər ki, aa, o qalmaqallı saygı... Bir dənə sülh verilişi olmalıdı ya, yox, o da sizin payınıza düşüb, nə gözəl ki, sən verişi qalmaqallı olmalı. Bizdə heç vaxt qalmaqallı, ola bilir, mən hansısa bir proqrama dəvət alıram. Orada hansısa qalmaqal olur, mənim də adım gedir o siyahıda. Adın çıxınca canı çıxın. Yox, bizim veriliş sadəcə səssiz gündəmə gəlir. Paylaşılır, populyarlaşır və s. qonaqların ifaları, çıxışlar və s. Ona görə bəzən elə qəbul edirlər ki, biz burada qalmaqal xeyir. Aparıcılar da o qədər maşallah olsun, karizmatik, simpatik və maşallah olsun. Hə, ona görə can. Əslində qalanda biz daha çox pozitiv, daha şux söhbətlərimizdə ki, İstirahətlərdə, bax, yaydır. Xoş niyyətliyim. Yaydır. Son zəng də bitdi. Bu günləri artıq bitir. İnşallah, yayda istirahətə mi gedəcəksiniz? Hara istirahətə gedəcəksiniz? Mənim üçün maraqlıdır. Yoxsa yenə sən studiyada, sən də şov proqramlarda olacaqsan? Mən, bəlkə də ola bilsin, inam edəm, tam səmiyyətimlə söylüyorum ki, mən işləyərkən istirahət edirəm. Bəli. Mənim istirahətim ilə mənim işimdir. Mən doğrudan da çox, yəni çörək qazamaqdan da savayı qurban olmalı, heç vaxt mən çörəksiz qoymayıb. Ümumiyyətlə, işimi o qədər sevən insanam ki, mən zövq alıram. Mən işsiz qalanda depresiyaya düşürəm, həqiqətən, doğrudan. İndi hansı işi? İfaçılıq yoxsa bəzəmə? Mənim bu hər iki sənətim, maşallah olsun, diyanmır. Bəli, çünki qrimdə məni əvəz edən ola bilməz. Buna açıqalını söyləyirəm. O ki, qaldı səhnə məsələsinə, orada ümumiyyətlə mənə əvəz edən ola bilməz. Çünki ölkənin əsas Ulduz Aygün xanımdır, sən ölkənin əsas oxşarı. Mən gülür oxumsa canım. Beləliklə, proqramımızın sonuna gəlib çatırıq. Təbii ki, belə deyək də, sizin hər birinizin də qızınız üçünə tikə biləcəyini bax, belə bir ətək. Halbuki qız atası olan Fariz bunu bəyənmir ki, bunun astarı yoxdur. Mənim qızım belə şey giyinə bilməz. Bu, amma astarsız da giyinmək olar, astarından da giyinmək olar. Astarsız ətək. Və hər birinizə təşəkkür edirəm. Və yeni işlərində, Orxan, sizə də müvəffəqiyyət arzu edirəm. Hər hansı bir işi qarşınızda məqsəd tutmuşsunuzsa, onun üzərinə gedin. Və əziyyətini çəkin. Çünki hər bir işin sonunda, əziyyətin sonunda təbii ki, bir uğur var və o uğuru qazanacaqsınız. Və təbii ki, Arzu, mən də sənə minnətdaram. Hər zaman olduğu kimi gülruh da ki, gülruhdur da ona. Təşəkkür edirəm, Sayqa xanım. Çox sağ olun, Sayqa, var olsun. Mən sizin hər birinizdən, mən də sizinlə sağollaşıram və demək istəyirəm ki, bu günləri daha çox önəmli bir gündür. Bəlkə də indi bizim proqramımıza baxa-baxa kimi öz köynəyini ütülüyür, kimi həmən yeməyini hazırlayır. Çünki bəziləri artıq məktəbdədirlər.
Kim harda olmasına asıl olun verir. Önəm daşıyan odur ki, əzizləriniz, doğmalarınız daim sizin yanınızda olsun və ya da siz daim onların yanında olasınız. Təşəkkürlər. İnşallah növbəti proqramda qismət olarsa görüşərik. Bu arada deyim ki, mən sizi çox sevirəm. Mən də öz növbəmdə təşəkkür edirəm bütün qonaqlarımıza. Təşəkkür edirəm ki, belə gözəl ifalarla, yeniliklərlə gəlmişsiniz, rəng qatdınız efirimizə. Və əziz tamaşaçılar, daha bir səhər dəminin sonuna gəldik çatdıq. Bu xoş notlarla, pozitiv əhval-ruhiyyə ilə günü sizə təhvil veririk. İnşallah ki, bütün gün boyu əhvalınız yüksək səviyyədə qalar. Və əlbəttə ki, son olaraq da üzərimdəki köynəyə görə Rodrigo geyim mağazasına təşəkkür eləmək istəyirəm. Siz də Rodrigo Azərbaycan səhifəsinə daxil olub, digər modellərlə, qiymətlərlə tanış ola bilər. Siz bütün sabahlarınız xeyrə açılsın deyib. Sağ salamat deyək də, hə? Hə, sağ salamat qalın. Gülrü xanımın ifası ilə. Ən çox da sevdiyim budur. Sağ salamat. Mad.